geldiniz. Hoş geldiniz. Anonsta az önce danışan siziydiniz değil mi? Gelin zahmet olmasa. Ve anonslarımızı gördünüz. Her şeyi izlediniz. Bugün burada Kemal kişi var. Hansı ki Kemal kişinin oğlunu qətlə yetirirlər. Deyilənə görə güyə qaynatası eləyibdir. Amma əslində hadisə nədir? Hadisə necə baş verib? Bütün bunların hamısını əməkdaşlarımız getdilər və bir-bir çəkdilər hamısını. Bir neçə dəqiqədən sonra hamısını sizə burada təqdim eləyəcəm. Və Arif kişi ilə Mənzur gəlinlərini və nəvələrini gözləyirlər. Və mənə maraqlıdır ki, sizin nəvənizin adı nədir? Valla bizə Yusuf demişdir. Yusuf. Bəli. Yusuf deyil. Yaqubdur. Yusuf deyil sizin nəvənizin adı. Sizin nəvənizin adı Yaqubdur. Siz hələ nəvənizin adını doğru dürüst bilmirsiniz. Biz elə dediklərini. Aydındır. Və heç vaxta görməmisiniz. Görmüş. Yaşadığı ünvanı bilmisiniz. Amma getməmisiniz 5 il olan. Getmişik. O qapıya getdiniz mi siz? Ev qardaşına... Çox böyük bir gizli bir yerdə deyil ki, dağ başında yaşamırlar ki, adamlar lap yaxında yaşamırlar. Qardaşına zəng eləmişik. Aha. Yoldaşım, çoğu aydındır. Bunun yanında hal-hazırda onlar gəlinlərini və nəvələrini gözləyirlər. Neçə müddətdir ki, üzünə həsrətdilər və gəlin də yoxa çıxıb, nəvə də yoxdur və gəlinin bacısı da studiyamıza gəlməli idi bugün. Gəlibmi bugün, buradadır mı? O da gəlir. Gəlinin bacısı da studiyamıza gəlir, o da öz bacısını axtarır. O da öz bacısını axtarır. Qələmnaz xanımsa dünən halı çox pisləşdi və biz dünən Qələmnaz xanıma xəbər verməli idi. Amma qısa bir anonsumuz var. İstəyirəm həmin anonsu rejissorumuz təqdim eləsin. Daha sonra biz davam eləyəcəyik burada. Bu axtarışlara bizə nə qar, nə yağış, nə çovğun, heç nə mane ola bilməz. Və nəhayət ki, biz gəlib çatdıq o ünvana. O ünvana ki, Qələmnazın anası... Burada dayanmaq istəyirəm. Burada sözümü nöqtələyəcəm. Qalanını sizin ixtiyarınıza buraxacam. Görüm, siz özünüz belə bir insana bəraət qazandırardınızmı? Nə üçün, nə üçün bu addımları atdı? Niyə öz doğma balalarına yox, özgənin 7 balasına sahib çıxdı? Amma öz doğma balasına yox, nə üçün? Bir ananı nə vadar eləyə bilərdi buna? Bir neçə dəqiqədən sonra, bax bu gördüyünüz ünvanda, bax bu mənzildə siz çox etirafların, böyük etirafların şahidi olacaqsınız. Odur ki, diqqətlə izləyin və özünüz görün hər şeyi. Bir neçə dəqiqədən sonra... Bir neçə dəqiqədən sonra bütün bunların hamısını özünüz görəcəksiniz. Və şahidi də olacaqsınız. Hal-hazırda istəyərdim ki, ekspertlərimizi təqdim edim tamaşaçılarımıza. Və Respublikanın əməkdar artisti, gözəl sənətkarımız Nailə İslamzadə. Hoş gəldiniz. Respublikanın əməkdar artisti, dəyərli sənətkarımız Cavanşir Məmmədov. Hoş gəldiniz. Hüquqşünasımız Əkbər Yusifoğlu. Hoş gəldiniz. Logos Psixoloji və Nitq İnkişaf Mərkəzinin psixologu Könül Cəfərova. Hoş gəldiniz. Əgər bu intihardırsa, nəyə görə? Onun da səbəbi olmalıdır. Nəyə vadar eləyiblər ki, bu öz intihar eləyir? Qızım 2 aylıq hamilə olub. Ən sevimli günüdür. Öldürüb səhnə qurublar ki, intihar eləyibdir. Ölümündən 2 saat qabaq qızımdan danışmışam. Bir şey olsaydı, onu bilərdim mən. Qızımın danışığından bilərdim. Heç nə bilməmişəm mən. Ona görə də mən intihara heç vaxt inanmadım. Gördünüz mü?
şeklini de görmürdünüz. Görme, gizliyimler, döze bilmirem. Evde gizliyimler, uşaklar gizliyim, bana göstermemler. Döze bilmirem. Atası da buradadır değil mi? Bu küre kendinizdi. Kızı hara vermiştiniz ara? Üst kendimize. Hansı kentte, hansı rayon? Altepe'de rayon, Münakavur'u kendi. Ne baş verdi bes? Kızınız hamile hamile öldü. Hamile, 2 aylık teze hamileydi. 11 ayın gelini. 11 ayın gelini. 19 yaşında ere 19 gitti. 19 yaşında ere gitti. İntihar haberini verdiler bize ki kızın belki hastaydı. Gelin gidek göre çattım. Dedim buna ne olur? Dediler özünü asıp. Dedim ben asıpsa kim açın bunu? Dedi komşunun gelini. Komşuda gelin var. Dedi Mehralı'nın kızı. Dedim hani o? Tez oğulların anası geldi oraya. Dedi onu kim değil? Ben kaldırmışam möğsümde açıp. Bak bu sözü. Sonra diyor ki karatel kaldırıp möğsüm açıp. Karatel de. Karatel kimdi? Anası hemen kişinin kaynatasının anası. Bes yakşı sen 2 saat kabak kızınla danışmıştın danışmışam, telefonda. Danışmışam. Ne dedi sana kızım? Bes böyle bir şey olsaydı kızım bana derdi. Hiç ne, hiç ne demez ben. Zahmet olmasın. Aha. Bes hayatından güle güzel elədi mi? Yorulmuşam, bezmişəm, yaşaya bilmirəm, sıxır məni. Güle güzel elədi mi ailəsindən? Heç vaxt, bir dəfə. Hər şey 2 saat ondan öncə. Xəlisə xanım, gəlin zəhmət olmasa. Xəlisə xanım, həm də qızın qohumlarındandır. Bibisidir kız. Hə, sizin qızınızın bibisidir. Aydındır. Zəhmət olmasa, Özbəkistanla bağlı materialı hazırlayın. Siz dünən çıxdınız, getdiniz buradan və cəmaət elə mən onun siz olmayan yerdə mən o boğçanı niyə açmalıyam ki? Hər dəqiqə halınız qarışır. Çox xahiş edirəm. Diqqətli olun. Yəni özünüzə, yəni indi də həkimdən gəlirsiniz, bilirəm, amma xahiş edirəm. Nə cavab alsanız buna hazır olmalısınız siz. Xahiş edirəm, qələmnaz. Bu gün heç olmasa bunlar açılsın burada hər şey. Və Sevda da gəldi. Sevdanı da qarşılayaq, gəlsin studiyamıza. Bəli. Malik bəy ilə Eynullah bəy də gəldilər studiyamıza. Dünən burada bir həngamə qopdu. Proqram bitdi. Proqram bitəndən sonra gəlin, gəlin. Sevda siz də gəlin. Gəlin, hamınız gəlin. Malik bəy ilə Eynullah bəy də gəlsin. Əyləşin zəhmət olmasa. Xoş gəldiniz. Eynullah bəy, xoş gəldiniz. İndi biz dünən sizdən sonra Malik bəyi bilirsiniz də. Malik bəy Rauf'un qardaşıdır. Və Rauf da dünyasını dəyişib. Ölüb. Allah rəhmət eləsin. Qələmnaz, mikrofonu zəhmət olmasa Malikə verərdiniz. Deməli, Rauf dünyasını dəyişib. Rauf ölür. Və müəmmalı ölür. Deyirlər ki, Ayşə adlı və siz Raufu iş adamı kimi təqdim eləmişsiniz. Rauf iş adamı idi mi? Valla Zahrum əlim. Nə işin məşğul? Biz onun ölən bir günə qədər işindən yana bilməmişik nə iş görürsən. İndi işləyib, bilmirəm da. Nə işləyibdi Rauf? Nə iş adamı olubdu? Məyyən işlər görübdü görməyinə bizim yəni bildiyimizdə. Nə məsələn, nə edibdi? Biz də iş adamı, iş adamı verir. Tutaq ki, olub, buyurun. Malik, ola bilməz ki, mən bir adamla dostluq edeyim, bilməyim o nə işləyəm məşğul. Qardaşım, qardaş olmuşam. Bir dəqiqə icazə ver, bir dəqiqə icazə ver. Qardaşın yox, xalan oğlu, bibin oğlu da nə işləyəm məşğul olur, bilirsən və onunla fəxr edirsən ki, biri gəlir deyir ki, ay Malik, sən qardaşından bir aslı işin var, bəlkə xahiş edirsən. Sən deyəcəksən, mən bilmirəm nə işim. Əlbəttə, yəni bilməmək mümkün. Bilirsən, bir dəqiqə. Sən açıb deməyəndə, məsələ laf gərginləşir. Sən o bilmirəm deməyindən digər tərəf mən üzr istəyirəm, imkan verin, mən deyim daha. Mən imkan verirəm, sən cümləni başlayanda... Mənim qardaşım müəyyən işlərlə məşğul olub. Yəni pul köçürtməsi də olub, bankdan pul çıxartmaq köməkliyi də olubdu. Ev də satıb ki, məsələ deyib, məsəl üçün ev var, oradan da pul qazanıb. Yəni, işin görüb də, pul torpaq alverir deyib. Yəni, müəyyən işlər görüb. Yəni, olan hamısı telefonda da var hal-hazırda. Yəni, insan milyonlarla oynamır ki, qardaş. Əgər bu insan maklerdirsə dediyiniz kimi, bir milyonlarla oynaya bilməz ki, o qədər... Yox, bir dəqiqə, üzr istəyirəm. Mən onu sizə də təqdim eləmişəm. Onun işləri olub, məniska işləri olub. Divizyon elə adamlar deyirlər, hərəkət eləyən adamlar deyirlər. Hərəkətli adamlar, hər şeydən daşdan pul çıxardan adamlar. Aydındır. Yaxşı, belə idisə, niyə məhz Rauf borc götürürdü? Bəs belə idisə, iş adamı idisə, niyə xəstəxanaya sizin borcunuz vardı, 50 manatın üstündə orada dava çıxıbdı, səs-küy çıxıbdı? Olmayı verir.
bilir şey. Biz xəstəxanaya zarmalıyıq. Qəpiyinə qədər pul ödəmişik. Aydındır. Xəstəxanadan bizim aldığımız məlumatlar ki, dedilər ki, son imkanımız yoxdur. Yəni bir iş adamının imkanı yoxdur mu getsin öz orada xəstəxanada ödəmələrini eləsin? Biz özümüz ödəmişik ödəmələrini. Hamısını. Nə deyib? Bəs 500 euro borc almışdı. Onu niyə qaytarmırdı? Nə qədər? 500 euro. Rəhmətli Rauf almışdı. Valla biz bilmirik. Yani onun kime vereceği euro varsa onların hamısını biz bilirik. O yasta da iştirak edirlər hemen adamlar. Aha. Xəstəxanada da olanda hemen adamlar oradaydı. Aha. Bizim bilirik ki benim kardeşim kimden ne alıp kime ne verir. Sizin bak Ayşegil'le sizin düşmənci Rauf'un xatirə kimdir? Mən elə bir Rauf rəhmətliyin əvvəlcədən da yani olan bir adam yani tanış olub. Aha, imkanlı qadın olub. İmkanlı qadın olub, özünün şəxsi prodosu olubdu, evi, eşiyi, şərait olubdu, deyil mi? Bəli, mənim qardaşımla olandan sonra olubdu onlar hamısı. Hətta? Hətta, bəli. Qardaşınız almışdı onun üçün hər şeyi, yoxsa necə? Xeyr, indi onlar yaşayıblar da, bir yerdə yaşayıblar. Qadının özününki olub da? Özününki olub, bəli. Aha. Özününki olub. Ayşə ilə aranızda olan münasibət, münaqişə nədən başladı, nədən qaynaqlandı? Bax, bu ölüm məsələsi ki oldu, Zahra müəllim. Mən bizi atamla maşının içində rəhmətliyi aparırdıq rayona. Mən zəng elədim Ayşəyə. Götürmədi telefonu, yoldaşı götürdü Seyki. Dedim ki, mənim qardaşımın müəyyən işləri var ki, sizlə bir yerdə olublar. İş görmüşsünüz, siz bilirsiniz. Gəlin, atanız danışdı mı sonra Ayşəyə? Bəli, yox, atama verdim. Aha. Atamdan incikliyi var idi. Biraz kişi, qardaşım rəhmətə gələndə onların bahsi eləmişdi. Atam üzrxahlıq da istədi onun yoldaşından ki, bala, uşaq ölübdür, cavan oğul itirmişəm, agresiv olmuşam, ola bilər xətrizə deyərəm. Amma gəlin, mənim uşağımın üçünü yola verək, nə prav, kimə borcu var, kimdən alacağı var, müəyyən şey biz bilirik, müəyyən hissəsini siz bilirsiniz. Həmin səs yazıları məndə var, gəlin qulaqsaq, siz dediyiniz səs yazısı. Hansı ki siz danışmışsınız, zəh vurmuşsunuz, Sergey ilə danışmışsınız. Sonra Yeznəsi götürüb telefonu. Sergey ilə danışandan sonra Ayşə telefonu götürür. Daha sonra isə Eynullah bəy Ayşə ilə danışır orada. Bu səs yazısı bizdə var. Yox, yox, Ayşə ilə danışmır. Mirzə ilə danışır. Sergey ilə danışır birinci. Sergey ilə, bəli. Bəli, danışır. Həmin o münasibətdən, hansı ki sizin qardaşınız Rauf rəhmətə getmişdi, biz araşdırdıq və gördük ki, rəhmətə gedəndən sonraki münasibət daha yumşaq və daha xoş bir münasibətdir. Dəf olunan bir günə qədər. İndi gəlin həmin səs yazmasına qulaq asaq birlikdə. Biz onu əldə elədik. Abi, burada onda şey, davleniyə düşüb, əyəm Ali. Buradayım. Qulaq. Hə. Özünə gəlməyib. Yo, orada da mən çıxdım, gələrim da. Şeydən, qaçıram, ora bura malik. Gör nə deyirəm? Aycan. Bir dənə iynə qaz vurdur tez ona, rahat. Aha. Götür onu tez gəl. Gör babam nə deyir sənə? Gör nə deyir babam, gözlə. Sergey. Ha baba. Ha canım iyiyim mən. Ay sen niyə belə tutun, biz düşmanıq sizə, ay baba. Sən elə... Yox, ikinci gün gəlmədiniz, ona görə əsəbləşdim. Ay gəlmədiniz, ona görə... Mən balnitsadayım, baba, Ayşə xarxarım pis oldu, ya bu davleniyə çox bildi. Sağ ol, dilən vasıtasın, mən əsəbi olmuşam, qurban olum, bir gəlmədiyizə görə. Ona görə, yoxsa siz mənə pis olmamışsınız, ya Rafa pis olmamışsınız. Yox, biz gəlmədi, biz həkimlərlə danışmış, o da dedi ki, sərgi yoxdur, gəlmədi, görə, ona görə gəlməmiş. Ona görə, görə, İndi, indi şey, görüm, o gün, görüm, vəziyyətdə zəng edəcəm mən. Yaxşı, görürüm da, neyim daha var, yaxşı, yaxşı. Neyim ağzına olursa olsun,
Zar mənim gəlmədilər. Onlar getdilər, maşına apardılar oğlanı. Mənə o maraqlı deyil. Mənə bilirsiniz nə maraqlıdır Malik? Bax, Ayşə pis idisə, Raufun xətrini istəyirsinizsə, o dəfində mütləq iştirak etməlisiniz deyib israr eləməyin nə mənası vardı? Niyə? Zar müəllim, mən sizə o gün də dedim ki, biz Raufu dəfn edən bir günə qədər onlara qarşı kinimiz olmuyor. Onlar ki, mənim qardaşım ölən kimi gedib maşını uğrayıb aparıblar. Niyə maşını uğramışdılar? Bilirsiniz nədərdi? O maşın... Çünki o Raufa 20 min dollar pul vermişdi. Onu gəlib bizə də deyə bilərdi da o sözü. Əgər mənim qardaşım ölmüşdüsə, gəlib deyərdi ki, Raufun mənə borcu var. Aha. Maşının içindən əşyalarını götürür. Nə tər ki, gəldi televizoru mənim qardaşımın evində idi. Özü apardı, getdi. Maşın da həmənki kimi gəlib aparardı. Mənim qardaşımın əşyası maşının içində niyə aparırdı? Xəlbət. Aydındır. Raufa 20 min dollar vermişdi Ayşə? Onu bilmirəm, indi çıxardı ortaya. Yox, indi yox. Elə o deyir ki, məhz elə həmin maşının haqq hesabı o maşındır ki, 20 min dollarımı mən hardan əldə eləyəcəydim deyir. Zahir müəllim, bir dəqiqə. Ona görə də deyir, mən maşını götürdüm, apardım. Bu adamın özünün maşını kreditdə olub. Özünün maşını dollarla kreditdə olub. Bu nə üçün mənim qardaşıma 20 min dolları verirdi ki? Səbəb nə idi da, qardaş? Siz, mən bir şey deyim sizə. Mən bir şey aydın gəldi, deyili mənə. Siz necə yəni, bax, qardaşınızdır, dağlara getmişsiniz, şəkillər çəkdirmişsiniz, həmin o şəkillər bizdə var, o üzləri bulurlamışıq. İstəsəniz, sizin üzünüz, uşaqlar, xanımların və o uşaqların üzü bulurlanıbsa, o şəkilləri göstərək zəhmət olmasa, birlikdə baxırıq. Zəhmət olmasa. Bax, burada Ayşədir, Sergeydir. Bax, burada yenə də Ayşədir, sonra sizsiniz, Raufdur, deyilmi? Qardaşınızdır, ailəniz də buradadır, Sergey də buradadır. Bütün belə yeyib içməklər, dağlarda gəzməklər. Bax, bu sizin qızınızdır, Ayşə xanımı öpür, biz onun üzünü bağlamışıq. Çünki uşaqdır, üzü görsənməməlidir. Daha sonra burada yenə iki qızınız və Ayşə. Yox, sizin biri onun qızıdır. Biri onun qızı. Bu sizin evinizdir? Yox, rəhmətli qardaşım qaldı. Bu qardaşının evidir. Burada, bax, belə ailəvi oturmuşsunuz hamınız yenə rayonda də. Rayonda olan. Bəli, rayonda, yenə hamı məclisdə, süfrə başında. Bax, belə yığışmışsınız Ayşənlə. Deməklər, gülməklər. Siz nə əcəb öləndən sonra bilmişsiniz ki, Ayşə ilə Rauf sevgili olublar? Bir dəqiqə, mən onun rəhmətli qardaşımdan yəni, mən insan nə qədər hissiyatsız olar ki, Malik, biz uşaq deyilik ki. Yox, mən şübhələnmişəm. Yəni, şübhələnmişsən, bəs onda niyə razı olurdunuz ona? Görməsəydim, ömür boyu kiməsə onu deyə bilməzdim. Malik, siz yekə kişisiniz, siz indiyənə kimi sevdiyiniz insanlar da olubdu, oturub durduğunuz insanlar da olubdu, ailə həyatı qurmuşsunuz, yekə qızlarınız var, siz bu dünyanın gəlmişini, keçmişini bilən adamsınız. Siz bilmirsiniz ki, adama baxan kimi, bunlar sevgilidirlər, bir yerdədirlər, yoxsa bir yerdə deyilir. Uşaq deyilik ki biz, Malik. Gəlin efiri, hər şeyi qoyaq bir kənara və realını danışaq da, deyilmi? Biz rəhmətliyin telefonunu əlimizə düşən bir günə qədər bu yazışmalar, heç biri bizim xəbərimiz olmayıb, bu hədələmələr. Biz o rəhmətli ölən üçüncü gündən bu şeylərin ortaya çıxıb. Rəhmətli öləndən sonra... Qardaşınız da heç normal olmayıb da, qardaşınız sizdən əslində çox-çox uzaqda olub. Əslində o... Onun öz işi olub, mənim öz işim olubdur, yəni öz işi... Öz işi olub, sizin öz indi ələ ayağa düşməyin. Biz, Enula bəy, biz xəstəxana ilə danışdıq, araşdırmamızı apardıq, xəstəxana ilə danışdıq və həmin o xəstəxanadan sizin qardaşınızı əməliyyat deyil də mədəsinə boru salıb, boru vasitəsilə mədəsini təmizləyən həkimlə, professorla danışdıq. Onun da səs yazısı var bizdə. Bir neçə dəqiqədən sonra bu səs yazmalar da studiyada təqdim olunacaq. Və yaxud da ki, biz xahiş eləyərdik ki, belə canlı bağlantıya qoşulsun o insan ki, siz deyirsiniz, nədən qəbul olunduğu və nədən öldüyü bəlli deyil. Hamısı orada var. Niyə qəbul ediblər sizin övladınızı? Sizin oğlunuz psixotrop dərmanlar qəbul edirdi mi? Yox. Kristal nədir, bilmir yox. Bilmirsiniz? Mən... Reklamlardan sonra... Azərbaycanın ünlü sunucusu Natavan Hacıyeva'yı kabul ettik. Kendisini muayene ettik. Sualimiz kalmasın paketi altında geniş kapsamlı bir check-up programına uygulamayı uygun gördük.
Kendisini şimdi ilgili bölümlere muayeneye göndereceğiz ve ayrıntı kan analizlerini yaptıracağız. Ondan sonra tekrardan kabul edeceğiz. Ve bugün Nergiz Klinikası'nın başhekimi, tıp üzere felsefe doktoru Melahat Qəhrəmanova bizimle beraberdi. Fitoterapiya kraliçası buradadır, bizimle beraberdi. Hoş geldik. Ve siz deyirdiniz ki, alergiyanın kraliçası da gelecek. Ne oldu? Ne var? Mikrofon oradadır. Götürün görün. Ne var? Lale Hanım ne zaman gelecek? Haberiniz olsun ki, Melahat Hanım, Nübar nənənin iki gözel nəvəsini, ha? Bunu mu yoksa onu mu? İkisini de tamamen qurtdan azad edibdir. Eşk olsun size. Eşk olsun ve bir de Asifimizi, değil mi? Belə mi oldu? Burada mikrofonumuz var mı? Bir mikrofon getirin ben size. Zahmet olmasa. Yok yok, burada var. Her şey yaxşıdır mı? Qaydasındadır mı? Düzeldiniz mi? Sağaldınız mı? Sağaldılar Zahar müəllim. Çok sağ ol. Allah sağ ol. Başından ya, ona göre çok istedik de sizi de. Bəs biz sizi çok istemeye kimi çok istəyək? Siz bir yerde bütün ATV'nin işçileri hamınızdan razıyam. Allah sizden razı olsun. Çok sağ olun. Teşekkür ediyorum. Sağ olun. Bak o Sumay var ha. Sumay da təzə gəldi. Onu size təzə təhvil vereceğim inşallah Allah'ın köməkliyinə. Yaxşı. Siz sağ olun. Bunların şehirleri var. Hə, yaxşı da şəhər. Bakçaya gəlmədi. Yaxşı. Şehirə sonra keçərik. Mikrofonu ver zəhmət olmasa Asif gilə. Mən sizə təşəkkür edirəm Zaur bəy. Minnətdaram. Məlahət xanıma da təşəkkürümü bildirəm. Çox gözəl nəticəsi oldu. Asifin üzündə bütün səpkilərin hamısı getdi. Çox sağ olsun, minnətdarımı bildirirəm. Yəni kimyəvi şeylər olmadığına görə çox rahatlıqla hamısına elədik müalicələrin. Çox sağ olsun Məlahət xanım. Siz sağ olun. Çox əziyyət çəkdim. Və bir də Elşadımızı bugün sizə təqdim eləyəcəyik. Məlahət xanım saç problemi var onu da. Mən bilirəm də nə edim. 4-5 sahəni sizə cəmləyib vermişəm də. Hamısını ələ almısınız. Fitoterapiya geniş bir sahədir. Onu sizdən başqa heç kim bilmir. Onu heç, onu bağladım. Biz sizə də təşəkkür edirik ki, insanlara bu cür həqiqətən yardım edirik. Ona görə ki, gələn xəstələr neçə illərdir məsələn əziyyət çəkirlər, dəfələrlə müalicə alırlar. Amma bu gün sizin verilişiniz ve bir daha söyleyeyim ki bunlar hamısı temennasız olur. Bura müraciətlər. Bunu önemlidir. Bunu bilin. Ve Fatimemiz var burada. Bir balaca Fatimemiz var. Alergiyadan əziyyət çekirin. Lale Hanım yoxdur ama xəstəsi buradadır. Təhvil verəcəyik sizə. Siz aparıb təhvil verərsiniz Lale Hanıma. Yaxşı. Eşk olsun sizə. Təşəkkürümüzü bildiririk ve devam edirik. Mən isə bir neçə dəqiqədən sonra bura studiyamıza şəkəri əməliyyat edən bir insan gələcək. İkinci dərəcəli şəkər əməliyyat eləyir və bir dəfəlik bunu yox eləyəcəkdir. Və əslində Cavanşir müəllimi də bura ona görə dəvət elədik. Mən bilmirdim ki, siz şəkərdən əziyyət çəkirsiniz, xanımınız da, siz də ikinci dərəcəli şəkərdən. Nə zaman tutdunuz bu şəkəri siz? Mikrofonu alın zəhmət olmasa. 10 ilə yaxındır. Bəli. Sizi bundan azad eləsəm. Məni şəkərdən azad elə, zəhərə sal. Yox, zarafatsız. Azad eləsəm. Nə desən eləyəcəm. Yox, mənə heç nə lazım deyil ki. Kimə səndən lazım olsun? Bəli, yeganə istəyimi olacaq ki, biz sizi şəkərdən azad eləyirik. Mən də kiminsə, hansısa, nədənsə... Siz də hansısa bir xəstəmizə bir maddi dəstək olacaqsınız hesabına. Olar? Olar. Yəni, böyük bir məbləğ istənilməyəcək. Zatən... Mən bilirəm ki, Cavanşir müəllimin imkanı da var, edə də bilər bunu. Sadəcə olaraq mütəxəssisə görə Cavanşir müəllim bizə müraciət eləyib. Amma mən o mütəxəssisdən xahiş eləyərəm ki, o məbləğ alınmasın Cavanşir müəllimdən və Cavanşir müəllim başqa bir xəstəmizə dəstək olsun. Nətərdir? Hə, Cavanşir müəllim? Sizdə zaur, aşırı dərəcədə var. Bu xeyirxah hissi. Bilirsiniz, kiməsə yaxşılıq eləmək, ümumiyyətlə, bütün insanlar bu dünyada kiməsə yaxşılıq eləyirlərsə, demək, ahirət dünyasını formalaşdırırlar. Doğrudur. Ahirət dünyasında, haqq hesab günündə onların çox günahlarını üstünə, bəlkə də bütün günahlarını üstünə keçirəcək. İnşallah, keçirəcək. Allaha qurban ol. Ne istəyirəm, bu yaxşılıqdan söhbət düşmüşkən, bilən, mən gördüm ki, Lalənin hesabı bağlandı. Bəli. İnanın, evdə ekranın qarşısında bu qədər kövrəldim. Çünki düz bir həftə bundan əvvəl, keçən həftənin 4-cü günü başlandı bu kampaniya. Atası bura gəlmişdi, Xəlil həkim də buradaydı. Bəli. Və Lalədən söhbət düşəndə atasının
gözündən belə baxırdı, amma yaşlar emosiya süzülürdü. Emosiya yox, amma yaş gəlir. Emosiya, yaşlar süzülürdü. Kişilər ağlamaz, amma kişilər də insandır. Bir balasıdır, bir dənə qız balasıdır. Və Xəlil həkim adətən, biz onu biraz soyuqqanlı bilirik. Uşaqları qucağına götürməz, öpməz. Elə gəlir ki, soyuqqanlıdır da. Amma o bura çıxanda dedi ki, bir həftəyə, yəni əməliyyat günü bugün olmalıdır. Üçüncü günəcən bu pul yığılacaq əminliklə dedi. Bəli. Və mən dedim, yəqin bu nəsə fikrində tutub da. Və dünən də fikirləşdik ki, pul o qədər hamısı yığılmayıb, 6000 qalmışdı da. Və necə ola bir günə bağlanarmı bu deyə düşünəndə, Xəlil həkim bu pulu göndərdi. Bəli. Və mənim ona puluna görə yox, o ürəyinə görə, o kişilik, hörmətim, o jest, o... Hörmətim birə 1000 qat artdı. Doğru. Deməli, insanlar göründükləri kimi deyirlər. Yəni, onun çox soyuqqanlı, o qədər insanlara belə yapışmayan bir adam kimi dedim. Tamam, başqa. Amma onun nə qədər böyük ürəyi varmış ki, dediyi vaxtda o məbləği bitirdi. Hər kəs Xəlil həkimi biraz soyuqqanlı hesab eləyir. Amma əslində belə deyil, yeri gəlmişkən bütün o çeklər bax buradadır, hesablar, oturulan çeklər. Bunu siz ödəmisiniz, ona görə də bunlar hamısı sizə təqdim olunmalıdır. Baxın, bax burada, 7000 buradadır və qalan 5700 manat da bax-bax buradadır bu çeklərdir. Hamısı bir-bir çeklər oturubdur, hesabdadır və qalan pulsa kartındadır, qızın özünün kartındadır. Bunlar hamısı ödənildi, hesabatdır, bunlar hamısı bizdə yığılır burada, bir-bir yığılır burada. Və mən istəyərdim ki... lazımdır. Bu savabdır. Ona görə siz Cəmanşir bəydən xahiş elədiniz ki, bir yetmə, bir kasıba əl tutqun, yəni ehtiyacı olana, onun da əvəzini Allah Cəmanşir bəyə verəcək. İnşallah. Cəmanşir mən burada çox olubdur. Mən çox. Həqiqətən. Hətta bəzən elə olub ki, mənə deyib ki, bəzən elə olub mənə deyib ki, Zaur, nə badə mənim adımı çəkəsən, xahiş edirəm, hallandırma. Amma edibdir. Həqiqətən də özə böyük yardımlar edib burada. İnşallah ki, o yardım kampaniyasında da davam eləyər. Bugün bu bağlama burada nəhayət ki, açılacaq. Biz Özbəkistana getdik və mənə çox maraqlı məqamlar orada açıldı. Çox maraqlı məqamlar. Buna gələcəyik və nəhayət siz bunu görəcəksiniz burada özünüz. Və mən indi hal-hazırda istəyirəm ki, bir daha Mənzurə xanım səslənsin, bu axtarışımızı edək. O tapılana qədər biz bu müzakirəni, o axtarışı etməliyik. Hələ müzakirəsini isə sonradan biz çıxardacaq. Əslində, mənə hal-hazırda lazımdır ki, gəlin və uşaq hardadır. Bacısı da buradadır, səhv eləmirəmsə. Buradasınız. Siz də buradasınız. Gəlin zəhmət olmasa, gəlin bura, Sevda, gəlin bura. O bacısını axtarır, bu nəvəsini və gəlinini axtarır. Xahiş edirəm, ekranlarımıza gətirin. Bu xanımı görənlər mütləq bizlə əlaqə saxlasınlar. Və yaxud da ki, elə həmin xanımın özünə buradan səslənirəm ki, adı nədir bacınızın? Nuriyə. Ata ilə nənə çıxandan sonra qoşuldu da bunlara. Öncə niyə qoşulmurdu? Yox, yox, gəlmişdi. O gündən gəlib gedir bura. Bəli, bəli, gəlib gedir bura. Yox, onlar gələndən sonra gəlmişdi. Sevda, mən istəyərdim siz də bir bacınıza səslənəsiniz burdan, Nuriyyə. Mən artıq ucu... Möhkəm danışın, biz sizi eşitmirik. Axşamınız xeyir olsun, Zaur müəllim. Əlbəttə, bura gəlmişəmsə, mən bacımın harada olmağınla əlaqədar, yəni buradayam. O bizə də çox maraqlı və daha şübhə yaradır. Allah uzaq eləsən, bəlkə başına bir iş gəlir. Bəli, bəli. Hər bir şübhə, yəni, gəlir ağlımıza. Nə vaxt evdən çıxıbdır bacınız? Elə bil ki, iyulun 6-sından yoxdur. Evdən çıxıb gedib, uşağını da götürüb gedib. Bəli, səhər vaxtı. Xaricə çıxmağına xəbəriniz varmı? Yox, xarici pasportu var idi, özünün də uşağa da almışdı. Aha. Bilmirik amma. Dövlət sərhət xidmətini yoxlamışıq. Buyurun. İstəyirəm sizdən. Mənə çox maraqlıdır ki, bu nədir ailələrdə bu soyuq münasibətlər, bir-birindən xəbərdar deyilər. Əhməd adlı bir tükün yanında olubdur Bakıda. Ona səbəbkar olan bir nəfər olub əslində. Əhməd. İki nəfərdir. Oğlum, siz onun bacısısınız, o onun qardaşıdır, o onun atasıdır. Yəni, ailədə bir fəlakət baş verir, bu insanın digər ailə üzvlərindən xəbəri yoxdur. Səbəb olanan əhlət olsun, xanım. Kimi siyər ki, öz ailəsindən, öz qanı canı... Əhməddən xəbəriniz varmı? Əhməd. Səbəb olanlar olur, çox çıxır. Kimdir səbəbkar? Bir nəfər var, o da türk vətəndaşı. Əhməd. Bəli, bir də böyük qardaşım. Sənin böyük qardaşınla Əhməd. İki nəfər. Niyə böyük qardaşını günahkar bilirsən? Onu günahkar bilirəm ki, Zaur müəllim, o qardaşınla bir yerdə işləyirdi, o türk vətəndaşı olan. Əhməd.
Bəli, o qardaşımın əlinlə gəldi. Bizim evə girdi də. Qardaşım gətirdi. O subay adam olub. Elə bir kişi. Yəni qardaşın gətirdi kişinin yanındakı gəl gedək bizə və evdə də gəldi bacınla ailə qurdu bu adam. Elə alındı alınmağına. O yəni öz subaylığından, evli olmadığından danışıb qardaşıma evlənmək istədiyin deyib. Sonradan bunun bu pis olduğu da ortaya çıxdı. Pis nə idi? Nə idi pis oldu? Yəni hər tərəfli bu pis idi də bacıma qarşı. Zərərli vərdişlərə asıllığı var idi, yoxsa problemi var idi, nə idi, pis olan nə idi, nə idi? O idi ki, o idi ki. Zərərli vərdişlə asıllığı var. Biz buradan səslənirik, Mahirə oldu da. Nuriyə. Nuriyə, sağsansa, salamatsansa, biz sənin yanındayıq. Bəlkə sənə doğrudan da güc tətbiq olunur. Bəlkə səni həqiqətən də təhdid edirlər. Bəlkə elə bir vəziyyətdəsən, elə bir durumdasan ki, təhlükə altındasan. Hər bir şey ola bilər. İnan ki, da mənim anam bu... Əslində bu çox təhlükəli bir məqamdır, ya. Nuriyənin sizlə münasibəti yaxşıdır. Bəli, yaxşı. Nə olsun ki, məsələn, qaynanasına münasibəti yaxşıdır. İnan ki, o köçək vətəndaşından o birləşəndən sonra... Nəinki məni, bütün ailə külfətlərinin hər birini onun münasibəti dəyişdi. Tamam dəyişdi. Tamam. Bəs yaxşı, indi Əhməd hardadır? Mən bacımı tanıya bilmədim. Əhməd hardadır indi? İndi onu bilmirəm. O burada olmalıdır. Axırıncı iş yeri də buzovuna olub. Nə işləyib orada? Kafelmetlaxşı. Aydındır. Mən istəyirəm ki, Ayşənə də buradan səslənək. Ayşə, biz sizi burada gözləyirik, Ayşə. Ayşə, bəli, həqiqətin ortaya çıxmasında... Aqsaqqalla Malik qardaş da çox ittihamlar irəli sürdü Ayşəyə qarşı. Maşını götürdü, sonra pul məsələsi ortaya çıxdı. Amma burada həqiqət odur ki, Ayşənin ortaya çıxmağı ilə bunların arasında olan narahatçılıq aradan qalxa bilər. Bəli. Ən azından Ayşə ittiham olunur. Maşını götürülməsində, kartın götürülməsində. Maşın bizə lazım deyil. Yox, maşını götürülməsində. Mənim oğlumun azından... ümid ortaya çıxmalıdır. Həkimlə bir daha əlaqə saxlayın, zəhmət olmasa. Həkim gəlsin bura, həkim də Quran əlim baxsın mən də. Nə olubsa Quran inan yerimizdir. Həkimlə biz danışdıq. Həkim söylədi ki, mən söz verirəm ki, dedi mən söz verirəm ki, 5-ci gün orada olacağam və özüm danışacağam dedi. Nə deyib, nə olub? Bəli. Sizsə əlim basın Qurana, mən də basmadım ki, inanç yerimiz var. Mənim ata kimi təqsirim var Zahar bəy. Niyə? Mənim oğlumun 33 yaşında dünyasını dəyişməkdə düzgün istiqamət verməmişəm oğluma. Bax, onun təqsirini özümə bağışlaya bilmirəm. Ancaq bu günləri mən yoldaşımla 50 ildə ailə qurmuşuq, mənim nəvələrim var. Demək, mən yoldaşımı hansısa vasitəni öldürsəm və yaxud yoldaşım məni öldürsə, məsuliyyət daşımır o. Əlbəttə daşıyırıq. Onun öldürdüyünü, burada. Bax onun öldürdüyünü. Bir də dünən bir vəkil bəli demişdiniz. Həmin vəkilin səsi var bizdə. Adı nədir vəkilin? Buyur. Bu, Musa. Orada Sergey mənə yox, yox, baxın. Danışır. Sergey, bu nədir? Nə mənə nağıl danışır? Bu, Rauf'un ölümündən sonra yazılan Ayşənin mesajlarıdır. Bunları biz oxuduq. Rauf'un hər şey məndəydi. Bəli. Yəni, onun ən davirinli adamıydım. Mən məndən ötəsi yox idi. Aşağını oxuyun. Buyurun. Sonra, Rauf hamının yanında həmişə deyirdi ki, Ayka mənim nəfəsimdir, mən onunla nəfəs alıram. Sən, Sergey, bilmirdin sənin arvadın nə yoldadır. İndi oradan kişi danışır sənə. Sən otmuşsun. Bəs yaxşı, siz özünüz bilmirdiniz ki, sizin oğlunuz hansı yoldadır. Mən ayrılmadım yani... uşağımı. Mən onlardan ayrılmadım. Mən uşağımı ayrılmaq istəyəndə, may ayında mənim oğlum öylənməli idi. Bax, bu hadisə gəldi mənim. Aydındır. Sizin bir mesajınız var Ayşəyə. Gəlin ona baxaq. Malikin Ayşəyə yazdığı mesaj. Göstərəkmi o mesajı Malik? Aha, fikir vermə dedikoduya. Rauf sənin hesabı var Raufdur. Siz yazmısınız. Maliko, mən heç kimə pis olmamışam. Bilirəm, sən başqa bir insansan. Yaxşı, qaqa, mən səni tanıyıram. Sən mənim qardaşıma necə hörmət etdiyini də görürəm. Allah səndən razı olsun. Sən yaxşı dostsan. Rauf sənin hesabına Raufdur demək hara? Və mən bilirsiniz, bu mesajları görəndən sonra mənim fikirlərim qarışıb. Başa düşürsünüz. Siz özünüz Ayşəyə etiraf edirsiniz ki, Ayşə, Rauf sənin hesabı var Raufdur. Enullah bəy. Zahar müəllim, mən yazdığım mesajdır. Mən yenə də deyirəm ki, biz onlara etibar etmişik. Niyə ona deyirdiniz ki, Rauf sənin hesabı var Raufdur? Mənim qardaşımın səhhəti pis olan kimi, onlar elə bir ki, düşürdülər əl-ayağa. Yəni, o qədər özlərin yaxın göstərirdilər. Yox, o başqa şeydir. Biri var ki, Malik, sən söyləyəsən ki, Ayşə, Raufa sən yaxşı dostsan,
Raufa sən yaxşı dostsan, arxa dayaqsan. Biri var əsəbiyyət olsan, bu ayaq başına yazılmış bir mesajdır. Bəli, ayaq başına yazmışam. Nə hadisə baş verir, nə bir şey. Ayaq başına yazışmadım. Rauf sənin hesabına Raufdur demək nə deməkdir? Öz qardaşın haqqında niyə elə şey yazmalısan ki, yad adamı, yad bizim? Yox, yad deyəndə o bizə yad olmuyor, bizim süfrənin başında oturub sonra... Süfrənin başında oturmaq sənin üçün əziz adam deyil, sənin üçün qanı qanından olan qardaşın. Yox, mənim qardaşım da mənim üçün yaxın olubdur. Qardaşın sənin üçün... Bir dəqiqə, Malik, qədən alın sən. Sizin qardaşınızla aramızda çox böyük körpülər var, gəlin burada yalandan nəyini... Yox, yox, mənim qardaşımla, mənim şəxsən qardaşımın kör mesajlarım olur, özümün də, onun da ifadəsində olur. Bu qadından niyə əl çəkmirdiniz? Biz? Hə. Biz əl çəkmişik. Və bu qadın sizə niyə əl çəkmirdi? Nə bağlayırdı sizi? Maraqlı oldu bax. Nə? Yox, mənə maraqlıdır. Mən olmamışam şu hadisələrdə. Eynulla bəy, hal-hazırda sizin oğlunuzun yazdığı, Malikin yazdığı mesajı oxuduk ki... O Malik bilər, ancaq mən... Necə Malik bilər? Yəni... Malik yazıb, demin, mən təəssüratı ilə olan hadisəni icazə verirsiniz danışaram. Özə ağzından çıxan hər bir kəlmə... Mən bir şey deyim sizə. Hə. Siz israrlısınız ki, siz bunu istəyirsiniz demək ki, mənə elə gəlir ki, oğlunuzu Ayşə öldürübdür. Bəli, bəli. Sübutunuz var mı əlinizdə? Sübut odur ki, faqlar var. Faqlar yox, hansı fakt başqadır? Yəni, siz niyə oğlunuzu exquma... Siz niyə oğlunuzu... Axı, mən bir 7 aydır... Ayşəni qoşun, Efrə. Ayşəni canlı yayıma qoşun, xahiş edirəm. Mən qan analizini istəyirəm. Oğlunun ölüm səbəbi bugünə qədər bəlli deyil. Sizə, xəstəxanada təklif olunmuşdu ki, gedin oğlunuzu prokuraturanın əli ilə tibbi ekspertiza edin. Niyə etmədiniz? Yox, gəlsin Quranı. Quranı qoysun əlbəttə. Akşı, Quran yox, həkim belə deyir, siz də belə deyirsiniz. Mən təklif eləmişəm, mən. Mənə dedilər ki... Ayşəni xahiş edirəm, Ayşəni qoşun, Efrə. Mən təklif edəmişəm ki, mənim oğlumu 102-ni çağıraq. Mən mümkün deyil, orada ölüm hadisəsi varsa... Bəs yaxşı, Ayşənin, mənə bir şey maraqlıdır. Ayşənin Raufu öldürmək səbəbi nə ola bilərdi? Nə ola bilərdi, müəllim? Bəli. Mən faktı göstərim də, Raufun kompüterində bir qucaq dolların üstündə hamamda yatıb belə baxır, Raufu da onun şəkilini çəkib. Var mı o şəkillər bizdə? Telefonda pulları göstər. Var mı o şəkillər bizdə? Maşındır. Hamısı brilliant qızıldır. Bəs burada hamısı... Kimin pulları idi o pullar? O Raufun pulları idi. O Raufun pulları. Rauf hardan əldə eləmişdi bu pulları? Bilmirəm. Necə bilmirəm? Mən rüfam... Yəni, gəliri çıxarır... Ən böyük cəza... Budur. Bu pullardır. Hansı pullardır bu pullar? Zahar bəy, mən oğlumun ən böyük cəzasını alıb ölüb. Gelib. Bu kimin pullardır belə oynanılır o pulla? O pullar, o deyib, mən oğlumun əlləridir. Bilmirəm kimindir, amma mən oğlumun səs yazısı var. Bir onda nə qədər qoydu. Dollarlar var? Ya bir şey söyləyim sizə. Bir tərəfdə burada 15 minə, 5 minə, 7 minə, 2 minə ehtiyacı olub ölümlə həyat savaşında dayanan insanlar var. Digər tərəfdə isə baxın da harın hərəkətlər. Bəli, bəli. Harın. Mən... Dünyanın tərəzisinə baxın siz. Dünyanın tərəzisinə baxın siz. Mənim oğlum ən böyük cəzanı alıb. Bir gündən sonra kimin əli olub onda olan cəzası. Bu pullar kimin pullarıydı? Niyə bilmirsiniz? Qardaşınızda olan pullardır. Nətər bilmirsiniz? Sonradan çıxıb bu. Mikrofon götürün zəhmət olmasa. Xahiş edirəm. Yox, necə? Hardan çıxıb bu pullar? Kimdən gəlib bu pullar? Biz onu öləndən sonra telefonundan çıxıb. Telefondan çıxıb. Kompüterindən çıxıb. Bu pullar Ayşənin pullardır. Kim? Evrolara baxın hələ. Yox, Ayşə hardı işləyir ki? Ayşə prokurora şey verir ki, izahat verir ki, mən duxu satıb almışam maşını. Prokurora deyir ki... Bu evrolar kimin evrolarıdır? Bu nə pullardır? Bu hardı? Türkiyədə olan bir şeylərdir. Mən onu dəqiq deyə bilmirəm. Mən, zahar mənim. Mən qardaşım orada bilmirəm. Yəni, əli var ya yoxdur. Amma mən sizə bir dənə söz deyim, Zahar müəllim. Dünənki avtoservisdə işləyən bir oğlan var idi, özü intervju edirdi. Banklara pullar zadlar köçürürmüş sizin qardaşınız və bəli, bundan qazanmış da, belə deyək. Bəli, bəli, bəli. Görün, nələr var ortalarda? Yəni... Təmiz yolla bu qədər. O pulların hamısı Ayşədədir. Bu pulların? Bəli, hamısı Ayşədədir. Ayşə, qoşulun da, Efrə. Ayşə, bu ittihamlara cavab verin də. Elə yerə də mənim. Ən azından hüquq mühafizə orqanları bu ittihamları eşitdi və nəzərə götürməli məsələni. Mən bir şey başa düşə bilmirəm. Əgər bu
pullar Ayşe'den istedi. Deməli sizin oğlunuz bu Ayşe'ye bu kadar güvenib, inanıb, her şeyi bunun adına alıb. Yaxşı, bəs bu, mən niye öldürürüm bu insanı? Ama Ayşe hele demir. Niye öldürür? Niye öldürür? Ona göre ki, may ayında mənim oğlum evlenmeliydi, o pullar. Her şeyi verir. Yo, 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 yo. Gel. Bu kişi... Yani o pullara göre adam öldürmek olar. Bəli, o burada maşın meselesi var. Burada mən oğlum ondan aralanırdı. Raufun, mənə bir şey maraqlıdır. Mənə bir şey maraqlıdır, xahiş elə. Malik, elinlə kişi, xahiş elə. Emosiyalarımızı saxlayaq biraz. Malik, Raufun Bakıda öz adına şəxsi evi, villası, daçası, məsələn, bağ evi var mı? Yox. Öz adına heç nə yox. Və kimin adınadır bu? Onun bu maşından da əvvəlki maşınları olub. Maşınları qoyuruq bir kənara, yox. Yenə, heç vaxt öz adına heç Raufun şəxsi evi var mı? Yox. Şəxsi bağı var mı? Yox. Bəs bu nətər iş adamıdır, nətər pul adamıdır, nətər imkanlı adamdır bu adam? Hamısı Ayşədədir. Mən bir söz deyim. Ona görə deyim. Ayşə, baxın, bax buradan sizə o dollarları mən gördüm, mən şoka düşdüm, həqiqətən. Zahar bəy. Gəlin uzaq məsafə ilə danışma, Enula kişi. Buyur. Bir böyüksən, ağsaqqal kimi, mənə yəqin ki, başa düşür, üzrün də istəyirəm. Siz Ayşə xanımın həyat yoldaşını tanıyırdınız. Böyle. Adı nə idi? Sergey? Sergey Jutkov. Siz. Jutkov. Jutkov. Ayşe, indi qulaq asın. Buyur. Siz tək özünüz, Malik, siz, Rafsız. Sergey'i çağırıp tək oturup söhbət eləyib deyə bilərdiniz ki, sənin arvadın mənim oğlumla nə istəyir? Deyə bilərdiniz də. Desəydiniz, yox, desəydiniz nə edəcəydik ki sizə? İndi mən sizə deyim. Ay Eynullah kişi, deməmisiniz. Desəydiniz. Mənim anam evdən qovub olar. Yox, siz onu ona desəydiniz. Axırıncı ölüm anında oğlunuzu dəfn eləməyə aparanda necə ona deyə bilərdiniz ki? Ay oğul, mən sizdən incimişəm, niyə mənə gəlib dəymirsiniz? Niyə demişəm məli? Əgər ərinə o sözü demiş olsaydın, deyirsən başım haqqı. İndi biz sizin hansı sözünüzü inanaq? Onlar ki, biz rəhmətli apardıq xəstəxanaya. Bir yerdə apardıq. Yox, qoy ki, belə eləyək. Bütün suallar asılı qalmıq. Eynullah bəy deyir ki, başım haqqı mən Sergeyə demişəm ki, Cavanşir bəyin dediyi suala. Demişəm ki, sən, Cavanşir mənə sual verdiniz ki, niyə demirsən, deməmsən ki. Sergeyə çağırıb iki kişi oturub söhbət eləyərdik. Ay, sağ olun. Deyərdik ki, mən oğlumu evləndirmək istəyirəm. O da dedi ki, başım haqqı demişəm dedi. Amma Rauf əgər öldüyü gün, o demiş olsaydı, Rauf ölənə qədər deyərdi də bu sözü. Rauf öldüyü gün əgər Sergey can deyə sizə deyirsə, can, hə o xəstədir, indi dərman içir, siz də deyirsiniz, dərman içizdir, nə eləsən elə götür gəlginən və sonra kişi götür, deyir ki, biraz da qəribsəmiş halda kövrələr ətir ki, sizdən incimişdimi, yaxşı da, mən də sizdən üzr istəyirəm. Arvadına görə, o kişiyə ərinə dediyiniz o sözə necə inanaq ki, deyirəm, Rauf rəhmətlə bas dəfn olunan bir günə qədər. Axı sözlər uyğun gəlmir bir-birinə. Bir dəqiqə də, mən sözümü axirətən qoymuşsunuz axı. Bizə, bu, bunlar bizə gəlmişdi kəndə. Məndə iki mərtəbə evdir. Aşağıda, bunlar çıxdı yuxarı yatmağa. Mən açıq danışacağım burada. Qoy qulaq açsın, baba baxır orada. Qoy qulaq açsın. Bunlar çıxdı yuxarı, mənim oğlum da çıxdı bunlarla. Mən dedim, o yuxarıda üç otaqdır, oğlum ayrı yatacaq. Üzr istəyirəm burada oturanlardan. Gecə saat 3-də aşağı qapı... Əri yox idi, sizin oğlunuzdur. Əri də yuxarıda. Əri də mənim oğlum da çıxıb yuxarı, ikinci mərtəbəyə. Bu həmin o maşındadır. Bəli. Rauf da maşındadır. Bəli, qulaq açırsa... Bir dənə o səsə qulaq açsaq, orada görək nədir? Ya bu dost münasibəti deyil ki, bunu kim, bunu gərək, nədən demək, adam qoyun ola ki, buna baxanda desin ki, bunlar yəqin bacı qardaşdırlar. Bu nə bacı qardaş, yox sevgilincə, xatirə orada sevgi mahnısı oxuyur. Mənim sözümü gütağı var axı, bir dəqiqə gözləyin, bir fikrimi tamamlayın. Bunu mən gördüm ki, mənim oğlum bunun əri öydə yata-yata hiss elədim ki, mənim oğlum onu aşağı ayaq yoluna düşür.
Mən səhəri günü yoldaşıma dedim ki, burada nəsə bu xoşuma gəlmir bu ailə. Bu ailə məqsədiyonda ailədir. Çünki yolda dayanırsan, yanında bir qadına kimsə tanımadır, çataşında səni keçirə deyir. Bəs yaxşı, Allah rəhmət eləsin. Bəli. Mən bir şey söyləyim. Allah rəhmət eləsin. Hə. Bundan qabaq kimsə kiminsə qapısını gəlib döyəndə deyirdilər evin kişisi evdədir. Deyirdilər ki, evin kişisi kişi evdə olmasa da evə gələn kişi olsun. Bəs sənin qapına bir qadın gəlir, əri ilə gəlir. Bu hansı namusa, qeyrətə, şərəfə sığar ki, sən evinə gəlmiş bir qadına qarşı bu hərəkəti eləyəsən? Qadına qarşı eləmir. Mən oğlum eləmir. Bunlar qurub bunu. Qurma bunlarda olur. Mən aşəmi... Aydındır. Davam eləyəcəyik reklamlardan sonra. Və şok bir xəbər almışıq. Bax indicə. Və bu xəbəri də bir neçə dəqiqədən sonra sizə çatdıracam. Sizin bacınızla bağlıdır. İtkin düşən bacınızla bağlı. Allah eləsin ki, salamat olsun. Allah eləsin, salamat olsun. Çox ağır bir xəbərdir. Gəlin. Deyir, gidin ağzını eşit, üzünü gör. Hoş gəldiniz. Cahanşin müəllim. Sizə dediyimiz kişi budur. Azərbaycanda ilk dəfə eşidənlər mətəl qalır. Bəli, bu mümkündür. Şəkər xəstəliyi bir əməliyyatla aradan qaldırılır. Bu dərdin də çarəsi nəhayət tapıldı. Şəkər xəstəliyini kökündən sağaldan həkim kimdir? O, bizimlə sənə gəlir. Və buradan söyləyim ki, bax, o kişi budur. Azərbaycanda... Azərbaycanlı ilk və yeganə mütəxəssis. Hansı ki, Elşad bəy bariatrik və metabolik cərrahiyyə üzrə mütəxəssis uzman doktordur və məhz bu əməliyyatı icra etmək üçün, öyrənmək üçün yan dal deyilən bir mərhələ var. Uzmanlıq və uzmanlıqdan sonra gələn bir mərhələdir yan dal. Hansı ki, o da 2 il müddətinə qazanılır və doktorum ən azı 2 il müddətində sənin qabağına dayanan olmayacaq Azərbaycanda. Doktor, mən bir şey soruşum. Bax, nə qədər şəkər xəstələri var. Nə qədər şəkərdən əziyyət çəkənlər insanlar var. Mən bildiyim qədərilə birinci tipli deyil, ikinci tipli şəkərlərdən. O da müəyyən mənada hansı ki analizləri eləyirsiniz. Uyğundursa əməliyyat eləyirsiniz də, hə? Doktor, bu nə qədər reallaşdı Azərbaycanda, nə qədər özünü təsdiqlədi? Mikrofon oradadır, zəhmət olması yanınızda. Deyil, burada. Həyəcanlanma, doktor. Birinci dəfə hamı şeydə olur. Yəni, bu nə dərəcədə dünyada və Türkiyədə, Azərbaycanda öz təsdiqini tapdı ki, biz bunu qorxmadan, cəsarətlə deyirik ki, bu kişiyə heç bir güvəndə oturub və bu əməliyyatı eləyir. Bizim məşğul olduğumuz sahə metabolik cərrahiyyə adlanır. Metabolik cərrahiyyə artıq dünyanın bir çox ölkələrində icra edilir. Xüsusilə Amerika Birləşmiş Ştatlarında, Latin Amerikasında, Avropanın bir çox ölkələrində və Türkiyədə. Amma insanlarımız İrana çox üz tutur bəzən, müalicələr məqsədi ilə və yaxud da Türkiyəyə. İran və Rusiyada çox da icra edilmir yəni. Çox az insan var bunu icra edir. Amma burada eləyirsiniz siz. Burada bəli. Neçə nəfər eləmişsiniz bugünə qədər Azərbaycanda? Biz son 3 aydır işləyirik burada. Aha. Son 1 ayda demək olar ki, fəaliyyətə başlamışıq. Aha. Çünki bu bəsit bir iş deyil. Bir sistem qurulmalıdır, bir ekip qurulmalıdır. Bizim o ekip qurmaq müəyyən qədər zamanımız aldı. Son 1 ayda 3 xəstə əməliyyat etdik. 3 xəstənin üstündə kontrolsuz diabeti var idi. Yəni şəkərləri dərman vasitəsilə kontrol altına alına bilmirdi. Əməliyyat etdik. Möcüzəvi bir şeydir. Üçü də doktor, sən orada nə edirsən ki, bunların şəkəri yoxa çıxır? Yəni onu mənə bir dənə başa sala bilərsən. Mən deyim də, mən doktor haqqında eşitmişəm. Mənim də bir dostum əməliyyat eləyiblər. Orada mədəaltı vəziyyə nə isə tikirsiz. Səhv edəməm. Nə qəşədir? Hə, yox, bilirəm mən onu.
Tək oxumaq deyirik, başqa şeylərdə də başımız çıxır. Yox, mədaltı vəzə heç nə tikmirlər məncə. Amma bu doğrudan da bir möcüzə olacaqdır. Əgər siz, Elşad bəy, mənim sizə təqdim elədiyim, gəlsin bura studiyamıza. Mənim sizə təqdim elədiyim, bax, indi sizi tanış eləyəcəm bir-birinizdən, gəlin. Gəl Gülçəyirə xanım, gəl. Bax, bu anamızı, yəqin ki, ilk dəfədir görürsünüz. Mənim sizə təqdim elədiyim bu anamızın şəkər xəstəliyi var. İkinci dərəcəli şəkərdir. İkinci tipdir, deyil mi? İkinci tipdir. Üç övladı var, Cəllabaddan bura durub gəlibdir. Yəni, 6 ildir ki, şəkərdən əziyyət çəkir. Sən əgər onu mənə əməliyyat eləyib, sağaldıb versən, biz gələcəyi şəkərini yoxlayacaq. İndi yoxlamaq olur şəkəri burada? Var aparatın üstündə? Yemək yeyibsə, yox. Şəkərini gəlib xəstəxanada yoxlayacaq. Qədərini çəkəcəyik. Əməliyyat eləyəcəksən, sonra təqib eləyəcəyik. O şəkərdən azad olsa var ya, sən burada gələndə bir gül çiçəklər səpəcəm yeri üstündən keçib gələsin. Bir də mən bilirəm ki, müəyyən miqdar qiyməti var bu əməliyyatın, amma bu qadının pulu zadı yoxdur ya. Buradan nə xəstə alacaqsansa, pulsuz eləyəcəksən. Başüstü. O zaman Gülçöhrə anamızı sənə təqdim edirəm. Və günü sabah özümüz də gəlirik Ecib Güvənə. Bu qadının bütün testlərini, şəkərini orada yoxlayacaqsınız. Şəkərini ölçüb göstəricisinə baxacaq. Daha sonra nə zaman əməliyyata götürəcəksən? Yəqin ki, araşdırmalar bir şey olacaq. Araşdırmalardan sonra. Gələn həftə mənə təhvil verə bilərsən bunu? Böyük bir ehtimal verərik. Bir həftəyə kimi təhvil verəcəksən? Bəli, bəli. İnanmaq istəyirəm mən əslində. Məndən inciməyin, doktor. Mən başa düşürsünüz, o qədər belə... Mən belə deyək də, yəni bu mənim üçün, bu Azərbaycan üçün ilkdir, yenilikdir. Yəni, görün nə qədər şəkərdən əziyyət çəkən insanlar. Əzizlərimiz dünyasını dəyişib, bəli. Yetərincə ətrafımızda, qohumlarda dolub. Ayağı kəsilən kim, barmağı kəsilən kim. Sizin bugünkü çağırışınız Azərbaycanda bir sensasiya olacaq. Çox böyük, ciddi bir çağırış elədiniz. Həkimə də uğurlar arzuluyor. Zahir bəy, nəticəni görəndən sonra doktorun ikinci müştərisi mən özüm olacam. Sizə də şəkər var? Yox, atamda var, mənim üçün həyatda ən dəyərli varlığımdır. İnşallah ki, nəticəni görüm, təcrübəni görüm. Əslində mən belə deyək də, biz bunu təhvil verəcəyik. Yəni, Gülçöhrə xanımı sizə təhvil verəcəyik. O əməliyyat alınandan sonra sən burada bütün detallı şəkildə bunu bizə açacaqsan. Bu nədir? Bunun altında nə yatır? Sən bunu necə edirsən? Təkrar bunun şəkərinin dönmə ehtimalı ola bilərmi, bilməzmi? Bəli. Ola bilərmi, yoxsa yox bu əməliyyatdan sonra? Əməliyyatın 13 illik nəticələri var əlimizdə. 13 illik nəticələrə görə 94% xəstə hələ də həyatlarını diabetsiz yaşayırlar. Allah! Neçə xəstəniz olur, təxminən indi gələn, hələsi çox tanımırlar. Neçə xəstəniz olur bir gündə, müayənəyə gələn? Hal-hazırda gün ərzində 7-8 xəstə müraciət edir. İndi bir həftədən sonra... 70-100 olacaq. Sizin qapınızda azı 100. Məli xanım, həqiqətən də bugün ayılmış bir xəstəlikdir. Bir həftədən sonra sizin xəstələrinizin sayı hesab olmayacaq. Tək ki, o onların hamısına kömək etsin. Doktor. Şəfa versin inşallah. Bura gələn doktorlarımız, məsələn, Nailə xanımın bu proqramda çox böyük qatqısı var. Özü bunu istəməsə də demək, amma mən bunu həmişə deyirəm, deyəcəm, ölən bir günümə qədər də deyəcəm. İnanın. Çünki onun sayəsində bu qədər ki, böyrək xəstələri əməliyyat olunur, malicə olunur, sağalır. Bax, onun vasitəçiliyi sayəsində bu olubdur. Mən bunu həmişə deyəcəm. Yox, bunu siz istəsəniz də, istəməsəniz, mən biləm ki, siz bunu heç vaxt istəmirsiniz deyilməsini, hətta mənə dəfələrlə, sus, zaur, heç vaxt bu haqda danışma desə də, amma mən bunu deməliyəm, siz bir vasitəçisiniz. Necə ki, mən vasitəçiliyi eləyirəm burada, o vasitəçiliyi siz etmişsiniz, ona görə bu savabların, yəni 30-u mənə, 50-si Rəşad Həkimə, 20-si də sizə yazılır, yəni biləsiniz. Elşad bəyinsə,
Elçibi güvendəsiniz də. Doktor, bax bura nə qədər həkimlər gəlib, qadın almışsan. Bunlar hamısı burada bizim alnımızı açıq, üzümüzü ağ eləyir. Şəkər oyuncaq deyil. Artıq deyirlər ki, şəkər xəstəliyi... Yo, yo, mən görməsəm inanmayacağım. Mən görməliyəm bunu. Siz hazırsınız bu əməliyyata getməyə? İstəyirsiniz? Demək belə, mən yenə deyirəm. Siz bax bu xəstəmizi və bununla bərabər nə dəfə bura gəlsən sənə hər dəfə bir xəstə verəcəm də. Olar. Açığı, şəkər xəstəliyi adətən deyirlər ki, şəkərin varsa onunla dost olmalısan deyirdilər. Mənim yadımdadır. Mən uşaq idim, nənəm həmişə evdə deyirdi ki, filan kəs, məsələn, kətdə deyirdilər şəkər bəy. Əslində, əvvəllər şəkər bəylərin, xanların o qızıllarına, pullarına, var dövlətlərindən qorxu hissinə görə qorxudan əmələ gəlirdi və onlara şəkər bəy deyə adı deyərdilər. Yəni, çox, həm də ki, çox yeməkdən, qidalanmaqdan, qaydasız yeməklərdən əmələ gələrdi. Sonra stresdən əmələ gəlir indi, hər bir kəsdə. Hatta baxın, xadım böyük bir işin sahibi deyil, özü heç vaxt istəmir bu işinin deməyimizi, amma ki, nə var ki, niyə utanırsınız ki o işinizdən? Qoy söyləyim. Təmizlikçi işləyir bir sahədə, deyilmi? Təmizləyir, xadimə işləyir, bəli. Və bax, bu qadının heç bir imkanı, mən onu niyə deməliyəm? Çünki bilsinlər ki, heç bir imkanı olmayan, yəni xadiməli gedən və çox az bir məvacibə çalışan, balalarını dolandıran, onunla belə, bax, belə bir təmiz görkəmdə, səliqə səhmanda, əsl Azərbaycan qadınının abrında, həyasında, görkündə qarşımızda dayanmışsınız. Biz sizə kömək eləməyə kimi eləyək, doktor, xahiş edirəm. Bu qadından nə analiz pulu, nə xəstəxanada yatmaq pulu, nə əməliyyat pulu, heç nəyə almayasınız. Bəli, razıyım. Eşk olsun. Sən sağ ol. Və inşallah onu sizə təhvil verəcəm. Gələn həftənin üçüncü günü səndən təhvil alıram, doktor. İnşallah. Bəli, bir gündən artıq bizimlə sən ailəsinə daha bir həkim qoşuldu. O da Elşad bəydir. Ürəkdən alqışlayırıq onu. Bilirsiniz, peşəkar, işini bilən, biz araşdırarıq. Əslində, mən bəzi şeyləri belə zarafatiyana deyirəm buradan. Mən Elşadı araşdırmasaydım, onun mahiyyətini, onun kimliyini, onun 12 illik təhsil, 12 illik təhsilini Türkiyədə, uzmanlıq, yandal, bunların heç birisini bilməsəydim və onun əl qabiliyyətinə bələd olmasaydım, onu mən asadlıqla onun əlinə təhvil verməzdim. Biz burada çünki məsuliyyət daşıyırıq, doktorum. Və sizə uğurlar arzuluyuram. Mən gül çöhrəni sizə, sizi də Allaha tapşırıram. Bax, beləcə əl-ələ tutub gedirsiniz. Əl-ələ də tutub gətirib bizə şəkərsiz təhvil verəcəksiniz. Təşəkkür edirəm. Çox sağ olun. Alqışlar. Alqışlar. Göz həkimimiz, göz cərrahımız onun dəstəyi ilə toplanaraq göndərildi 6000 manat. Bəli. Və o 6000-dir, halal 6000. Bu isə milyonlardır, haram. Onun nəticəsində 6000-in nəticəsində bir insan sağalıb həyata qayıdır. Milyonların sayəsində isə bir insan həyatını itirir. Təzada baxın. Həyata baxın, Nailə xanım. Qarbi.
Bir saniye. Yani hayat o kadar paradokslarla doludur ki, inanın, ben Halil Həkim'e tekrar teşekkür etmek istiyorum. Çok büyük savab kazandı. O da, yaxşılıq eləyənlər de. Bu, belə pullarla da eləyənlər ters yoldadılar. Allah onların hamısına, hamısını düz yola qaytarsın. Zahir Bey, 6 milyon sıra təqdim eləyəndə nə qədər sevinç gözyaşları vardı. Amma o pulun arxasında nə qədər başqa gözyaşları var. Bəli, bəli. Onun sayəsində bir insan ölür. Hele bunun sayesinde bir insan yaşıyor. Görürsünüz milyonla değil. Biz bilmiyoruz o pullardan kazanılıp. Ayşe telefon hattındadır. Bəli. Ayşe. Tamam. Ayşe, alo. İşidirsiniz bizi? İşidirəm. Ayşe Hanım, hal-hazırda studiyamızda Eynullah Bey var, Malik Bey var. Tanıyırsınız onları? Ayşe. Ayşe. Oldu. Ayşe, eşidirsiniz bizi? Alo. Ha, eşidirsiniz bizi Ayşe. Eşidirəm zaten. Ayşe Hanım, bak hal-hazırda studiyamızda Malik var ve Eynullah Bey var. Gəlin buradan başlayaq. Evet. Necə tanımışsınız bu insanları ve bu aileni? O aileni ben bugünkü günde tanımama çok peşmanım. Hepsinden artık çok peşmanım. Ayşe, peşmançılık başka. Ben peşmançılığı soruşmadım, əzizim. Onu sonra geleceğiz. Zaten bellidir ki peşmançılığınız var ortada. Çünkü münasibetler bu kadar keskinleşir. Hardan tanıdınız? Rauf'u necə tanış oldunuz? Rauf'un hesabıyla biz tanımışız. Ailevi biz dost olmuşuz. Rauf'la aile bir dost olmuş. Rauf deyip anamdır. Atamdır, istedim sizi tanısın. Niye? Ondan bak Ayşe, ana... Ayşe, harada tanış oldunuz? Bak Rauf'u necə gördünüz? Bu maraqlıdır. Mesela adam metroda tanış olur. Reklamlarımız var. Reklamlardan dərhal sonra qoşulacaq. Xəbərlər. Xəbərlərdən dərhal sonra buradayıq. Tam eləyirik və gülüzlü doktorlarımızdan biri də gəldi. Valla... Mən o kadar sevinirim ki, bizimle sen bu cür peşekar, işini bilen, bacarıqlı, heç bir mənfisi olmayan həkimler gelir ve hakikaten de xalqa təmennasız xidmət edir. O sırada senin adın var, Fərruh Həkim. Ve sen bu hepatolog olarak bizim bura gelen o kadar 20'den çok xəstəmizi müalicə edibdir. 20'den çok. Artık 25-30 arasıdır mən bildiğim kadarıyla. Elə təxminən bunun pulunu hesablasaq 100 min civarındadır. Bu 30 xəstə. 30 xəstə. Az önce şəkər gəldi bura, bilirsiniz. 7-8 min manat civarındadır o əməliyyatın qiyməti. Və bura gələn, Məlahət xanım bayaq çox gözəl söz dedi. Bura gələn xəstələr, hər birinizdə sizə belki adi gələ bilər ki, getdi Zaurun yanına, Zaur da həkimə dedi, həkim də elədi. Elə deyil, bunun xəstəxana məsrəfləri var, bunun ina dərmanları var. Dava dərmanına qədər bu kişilər alıb verirlər, elə deyil mi doktor? Sizin seçiminizdir, çünki bir də özür istəyirəm. Buyur. Bir xəstəm israrla, mən biləm, bir Lalə üçün göndərirəm bunu. Qoyun mən bunu. Lalənin pulu bağlandı. Bəs onda necə idi? Bitti Lalənin pulu. Xəstə gedib onsuz da. Bunu kim verir? Bir xəstəm göndərdi, Ağdaşdan göndərdi. Mən... Bitti, gəlin belə eləyək, xəstənizə buradan deyək ki... Boyak, Ağdaşdan çünkü... Lale üçün göndəribdi. Bax biz bu pulu saxlayırıq. Bir neçə gündən sonra bizim bura qaraciyərdən əziyyət çəkən bir qardaşımız gələcək. Onun qaraciyər köçürülməsi olmalıdır. Doğrudan da çox ağır bir vəziyyətdədir. Görüntüləri var mı Sevinci onun sizdə? Zəhmət olmasa görüntüləri hazırlayın. Biz indi onun kampaniyasını başlayacağıq. Çünki həqiqətən də çox ağır bir durumdadır. Həqiqətən də onun qaraciyər köçürülməsi mütləq şəkildə olmalıdır. Və biz bunu onun hesabına qoyaq. İsrar elədi ki, onu da gedim gətirəm. Əgər o da inciməzsə, bunu onun hesabına qoyaq. Tamam. İlkinimiz buradadır, doktor. İlkin. İlkinimiz buradadır. Sənin xəbərin var mı, nə baş verir? Hə? Yox? Gəl bura. Ayşana deyin telefon xəttində olsun, danışacağıq indi. İlkin də təxmini bir ay yarım əvvəl götürmüşük. Hələ həmən dedik ki, təbii ki, növbəni gözləmədən, bilirsiniz, növbəyənlə eləyirik. Çünkü hamısını birdən eləyə bilmərik. Ama ilkini növbədən kənar başladıq. Təxmini, sağ olun, var olun, bir ay müddətdir müalicəsi artıq. Bitti.
qalan məsələlərin isə artıq bilirsiniz yəni şeyin. Gəlin birlikdə bu monitora baxaq. Təxmini ay yarım müddəti bəyənim. Ay yarımdır ki, müalicə alan ilkinimiz Fərrux həkimin yanında. Hepatit C-dən müalicə alırdı. Hepatit C-dən müalicə alırdı və nəticəyə baxırıq. Doktor, gərək gəlin bir dəfə də məni belə yoxlayı. Həqiqə, bu müalicələrdən sonra istəyirəm bir yoxlayasın. Mən mədəm o müalicə elədi axı. Mən iki qat qalırdım, mən heç nə yemək, içmək, nədir bilmirdim. Məhv olmuşdum, bu kişi məni sağaltdı. Yay aylarım. Allah şahiddir. Buna Allah şahiddir ki, mən bax-bax belə iki qat qalmışdım. Həqiqətən də. Sənin sayəndə oldu bunun hamısı, mən sənə təşəkkür edirəm. Təşəkkür edirəm. Yox, məndə mədə 12 barmaq bağırsağı ilə bağlı problemlər idi, ona görə. Çox sağ ol, çox sağ ol. Yəni, düzgün dərmanı yazmaq da, düzgün həkim olmaq da. Yarışıdır. Ən önəmli. Və beləliklə, Sevinç, göstər zəhmət olmasa. Negativ, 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 negativ. Məni sordum boş adama, hesab sordum. Yamınıqladım duvarlara. Tam sağalmışsın. Artıq tam sağlamdır, yəni. Yəni, heç bir qorxu ürkü yoxdur artıq, bitdi artıq. Tamam, bəli, heç bir yolaqma və s. Çox, çox sevindim, Allah. Gözün aydın. Allah razı olsun, hər kəsə. Əsas problemimiz burada, biz siz heç bir problemsiz xəstə olanda, təşəkkür edirik, heç bir problemsiz xəstə olanda rahat olur müalicənin, əlavə təsirlər çox olmur, amma belə əlavə, məsələn, əlavə problemləri olan xəstələrimiz olan, o izləmək problemi olur. Bəli, yəni, əlavə təsir ola bilər. Gəlişi, gedişi, başqa təsirlər. Əlbəttə ki, o izləmlər, təbii, mədəsində problem vardır. Onlar nəzarətdə saxladı, qan problemləri və çox şükür nəticə alındı. Həqiqətən. Valla, halaldır sənə. Bax, bu yediyin içdiyin bu göbək halaldır sənə. Gedəcək, o da gedəcək. Buyurun, buyurun. Təşəkkür edirik və kim də bizə müraciət eləmək istəsə, hepatit C ilə bağlı Fərrux yanımızdadır. Dilim uzundur sənə görə, halal olsun. Hal-hazırda Özbəkistandayıq. Özbəkistandayıq və Təşkənd hava limanındayıq. Və artıq təyyarədən indik. Bizimlə sən bir axtarışın izi ilə, 22 illik bir axtarışın izi ilə Özbəkistana, Taşkəntə gəldi. Aldığımız xəbər elə Taşkəntdə dayanmağa bizi vadar etdi. Bu soyuq, bu çovğun, bu qar bizi heç bir zaman qorxutmaz. Çünki niyyətimiz doğrudur və tam düz bir yoldayıq. Ayşən telefon xəttindədir. Ayşəm, Ayşəm, bir daha salam Ayşəm, ben Zaurdu sizinlə danışan canlı yayımdayıq hal-hazırda, studiyamızda Malik bəy var, Eynullah bəy var və siz yoxsunuz amma, biz sizi burada gözləyirdik Ayşə, amma gəlmirsiniz, niyə bilmirəm? Alo. Ayşə, deyirəm, studiya niyə gəlmirsiniz? Yox, mən studiyaya çıxa bilmərəm ora, amma efirə bağlanmağıma bağlandım. Bağlandınız. Ayşə, Eynullah bəy israr eləyir ki, hələ bu pulu, bu oyunları, bu hadisələri, hər şeyi bir kənara qoyuram da, yəni bunları qoyduq bir kənara. Eynullah bəy bu dəqiqə israr eləyir və deyir ki, mənim oğlumun ölümündə günahkar Ayşədir. Elədir yoxsa yox, Eynullah bəy? Zahar müəllim. Bəli. Mən heç də demirəm. Mən bir dənə onlarda ekskumasiyanı istəyirəm. Getsinlər uşağımı çıxartsın, ekskumasiya eləsin. Sənə sualım var. Mən buradayam. Mən heç yana getməsəm. Sənə sualım var. Medeira qospitalında həkim deyir ki,
Xəstənin vəziyyəti ağır tühdüldü həkim öz olub. Xəstə tez MRT olunmalıdır. Əməliyyətə qaldırmalıdır. Sənsə Rafın cibindən götürdüyün 400 dollar 60 manatı israrla deyirsə, ver özü orada da girirsən, Sergey ilə bir yerdə ərinlə həkimə deyirsən ki, mən Rafın arvadıyam. Özü üçün niyə qabağa verirsən? Niyə? Niyə o pulu vermədin 100 dollar MRT olunmağa? Bəli, bəli. Ben, mənim oğlumu... Tutun orada mən sizlə danışmaq istəyirəm. Siz mənə yığmısınız, Zahir müəllim. Bəli. Bəli. Mən üzr istəyirəm, Eynula bəy, biz də üzr istəyirəm. Gəlin biz suallarımızı verək, Ayşənlə cavabımızı alaq, daha sonra siz suallarınızı verərsiniz. Buyurun. Əvvəla mənim çekim var əlimdə. Mən onun əgər pulunu oradan cibindən götürmüşəmsə, mən ona ödəmişəm, ödəniş çekləri əlimdədir. Bəli. İkincisi də biz onu Medera'dan çıxardanda apardıq, kasa elətdirdik. Bəli. Əhmətli tərəfdə. Onu da qardaşı gili tanıyır hansı klinikada. Orada ödəniş oldu. Kasa olundu ona. Biber mədalısı vəzisinə su yığılıb. Aha. Oradan sonra biz getirdik. Mən neçə deyə bilməzdim. Anasurji artıq oradaydı. Anasına dedim, baxın. Rahat özü də rəhmətli idi. Dedi, bilirsən necədir? Bunlar elə adamdılar, şərxatadılar. Sonra səni sürə atacaqlar. Qoy məni kim əməliyyat eləyib, o həkimin yanına aparsınlar. Dedim, buyurun. Bu oğlunuz aradırsız aparaq. Dedi, Rüstəm doktorun yanına. Zəng elədik, apardıq Rüstəm doktorun yanına. Orada da ki, Rüstəm doktor analizləri elədi, dedi, bəli, mədası vəzidə itiraf yığılıb. Bu insan pankreatit eləyib özünü. Bunların hamısı pankreatit, var. Bəli, mədaltı vəzin xəstəliyi, bəli. Bəli, bəli. Bunların hamısı da var. Aha. Ona görə mənim əlimdə subutlarım var, çeklarım var. Aydın. Əslində Ayşə biz həkimlə danışdıq. Bəli. Rüstəm bəyin özü ilə danışdıq. Rüstəm bəy söylədi ki, həftənin 5-ci günü mən sizin proqramda olacağam dedi və burada hamısını burada ətraflı danışacağam dedi və dedi ki, mən hətta özüm Malikgil israr eləyəndə, atası gil israr eləyəndə ki, Ayşə bizim oğlumuzu öldürübdü və gəlib burada reanimasiyaya girmək istəyibdi. Deyir, mən onlara da dedim ki, belə bir şey ola bilməz. Onun reanimasiyaya heç kim buraxmayıbdı. Və dedi ki... Bəli, buraxa da bilməzdi. Bəli, buraxa bilməzdi, çünki onun ixtiyarı yox idi. Həkim olaraq onun ixtiyarı yoxdur ki, ağır vəziyyətdə olan, reanimasiyada yatan bir xəstənin yanına kimisə buraxsın, deyilmi? O palataya köçürüldüyü zaman onun yanına kimisə buraxa bilərlər. Və dedi ki, mən buraxmadım. Mən üzr istəyirəm. Ayşə, bax bu bəli. Rafun, siz bayaq tanışlığınızı demədiniz, harada tanış olmuşsunuz Rafuna? Yox, mən tanışlığımı nəyə demirəm ki? Mən tanışlığımı o mənim yoldaşımla tanışıydı əvvəla birinci. O bizim həyətimizə bir qız gilə qonaq gəlmişdi. Aha. Həmin o qonşum indi Rusiyaya köçüb gedib. Valla əlaqəm yoxdur. O bizi tanış eləmişdi o ilə. Aha. Biz ailəli gedmişik, gəlmişik onların evinə də. Ayıb olsun onlara ki, öz ölülərini qiymət qoymurlar. Bir maşının dalıca düşdülər, məni süründürdülər ora, bura, ora, bura maşını almaq istədilər əlimdən. Bəli. Mənim öz qızımdan alınan maşın idi, subuta yetirilib. Ayşə, mən sizdən bir iki şey soruşmaq istəyirəm. Bax, mən buna Rauf gedərəm, bunu bil, yaxşı, özünü yaxşı apar. Mən sənə elə belə adam deyiləm, həyatımla oynayanı, həyatıyla futbol oynayaram. Bunu bil, yaxşı, ağıllı ol. Bu sözləri siz yazmısınız? Zahir müəllim, mən yazımda döyür birincisi ki, mən ona nə yazmışam, nə yazmışam. Onun yuxarısılarını da çıxardardılar. Bəlkə elə bu məndən nəsə istəyib, mən buna bu sözləyəcəm. İnstagram üzərindən, Ayşə, İnstagram üzərindən Nidastupnaya alt xətti, Bakinka alt xətti 021 sizin İnstagram hesabınızdır. Bəli, bəli, bəli. Bunlar sizin İnstagram hesabından yazılmış mesajlardır. Niyə siz bunu ona yazırdınız? Nə etmişdi ki, Rauf? Mən yenə də deyirəm, Rauf mənim pullarımın Raufda olub həmişə. Rauf gecikdirə də bilib mənim pullarımı. Mən həmişə ona deyirdim ki, Rauf mənə oynama. Mənim pullarımı getir verginə. Onun atası da çox gözəl bilir. Baxın, bilir. Ayşə, bax burada bir iki mesajı da oxuyacağım. Sən öl, mən sənin üzünə gülə-gülə səni məhv edərəm. Nəslini qıraram. Heç bilmərsən ki, mən tərəfdən oldu. Mən buna Rauf gedərəm. Bunu necə yazmışsınız elə oxuyuram. Bunu bil, yaxşı. Zahir müəllim. Bəli. Ayın tarixini, rəhmət olsun ayın tarixi, 3 il bundan olan söhbət olub bu. Mən sizə etiraf edirəm, ayın tarixini çıxardım. Ayın tarixi burada yoxdur.
Ayın tarixi burada yoxdur. Ayın tarixini çıxardım. Xahiş edirəm. O mənim o köyünə istirqamımdadır. Bu 3 il bundan qabaq yazdığınız mesajlardır. 2 il, 3 il ola bilər. Ola bilər. 2 il, 3 il bundan qabaq. Amma Bəs onda da söylüyorsunuz ki, pula üzr istəyirəm. Yo, bu öləndən sonra yazsa tarix olur. Hani? Hardadır? Aha, Rauf'un her şeyi məndəydi. Yani onun ən davirinli adamıydım. Mən, məndən ötəsi yox idi. Onlar məni tanıyır. Ona görə istəməyiblər ki, siz mənimlə danışasınız. Bu Niko kimdir? Niko bir Rauf'un dostuydum. Rauf'un dostuydu. Rauf'un dostuydu. Bəli. Rauf'un dostuydu. Yox, bunu başa düşürəm. Burada axı belə bir şey yoxdur ki. Yəni burada yazdığımız... Zar məni. Yox, ölümündən sonra yazılanlar... Baxın, baxın. Bu mesaj ölümündən sonra ola bilər. Amma bu mesajlar ölümündən sonradır. Yoxsa yox, bu hələ dəqiq deyil. Onu biz rəhmətin Instagramdan çıxartdıq. Bu ölümündən əvvəlki mesajlardır. Bəli, bəli. Yazışdıqlardır. Yəni, ola bilər də aralarında bəlkə bir anlaşılmazlıq olur. İndi siz bilirsinizmi ki, Ayşə xanım, Rauf öldürdükdən sonra... Bax, Rauf ölmüşdü və Raufu aparırdılar dəfn etməyə. Bir səs yazısını biz burada təqdim etdik. Hansı ki o səs yazısını biz sizdən almışdıq. Siz bizə vermişdiniz. Həmin o səs yazısında belə bir şeylər vardı ki, bunlar sizdən üzrxahlıq eləyirlər, gəl-get eləmək istəyirlər. Nə baş verdi ki, bu dostluq, o restoranlar, o yeyib içməklər, o dağ başına gəzməyə getməklər, qəbələlər, şənliklər, evdə doğum günü partiləri, daha sonra bax bu Malikin ailəsi ilə, qızları ilə, yoldaşı ilə çox yaxın bir münasibətiniz, hətta qızının sizə Malikin yazdığı bir mesaj var. O mesaj ki, kimin sizə hansı münasibəti olursa olsun, mən sənə bacı demişəm, həmişə bacım olaraq qalacaqsan. Bax, bütün bunlardan sonra nə baş verdi ki, bunlarla düşmən oldunuz? Axı, düşmən deyildiniz. Zar müəllim. Zar müəllim. Bəli. Zar müəllim, bu söhbət maşının üstündə oldu. Bunlar mənə birinci dedilər ki, mən onlardan pulumu istəməyim, qara mənə basınca mən onu basım. Mən balistiyaya gəldim ölümündə, onlar mənə vidalaşmağa belə qoymadılar. Onlar bizi döydülər, söydülər, mənim rəhmətli yatağımı söydülər, məni o balistiyadan qovladılar. Sonra yatağına düşdü, kimsə onlara dedi ki, maşını götürəcək qapıdan. Bəli, maşın mənim hüququmdur, maşın mənim adımdadır. Mən dedim, bunlar belə eləyiblərsə, mən bunlardan maşımı gedib götürməliyəm. Bəs içindəkiləri niyə demədin ki, gəlin qardaşın əmlakın götür içindəkiləri? Niyə o qradını apardın? Heç maşın sənə idi da. Heç olmasa içindəkiləri deyərdin. Da ki, ya, orada yadigar var, nə idisə var idi. Əmlak lazım deyil, biz maşın davranışlamırıq burada. Ayşə, niyə vurdu iynəni? Mən üzr istəyirəm. Danışmaz, Ayşə, siz bir saniyə, bir saniyə. Ayşə, siz Raufa. Ayşə, siz Raufa doğum günündə halı pisləş... Rauf narkotik vasitə qəbul edirdi? İşitmədim, bir də zəhər... Rauf psixotrop, narkotik vasitələrdən istifadə eləyirdi? Bəli, eləyib. Anası da bilir. Mən onu malcə eləmişəm, sistem də vurmuşam. Harada malcə elətdirdiniz Raufu? Evlərində. Bak, bu su sonrasında qalan evində. Ayşə, hələ siz... onun qardaşı oğlu da... Qardaşı oğlu Fərruh da o işlə məşğul idi. Bunlar mənə zəstəlis elədilər ki, gəl, sən var ginən buna. Dedim, Rauf, uşaqdır. Nəsə olar, atası soran məni sistemə gələrlər. Qorxun bunlar da. Ayşə, sizin tibb təhsiliniz var mı? Ayşə, sizin tibbi təhsiliniz var mı? Bəli, var, var. Var, varınızdır. Və siz, bax, o doğum günü partisində Raufa hansı iğnəni vurmuşdunuz? Deyirlər ki, iğnə vurmuşsunuz. Baralgin iğnəsi. Bəli, venasına vurmuşam. Ağrı kəsici vurmuşsunuz. Həmin onun ampulası, iğnə, şpris, onlar qalır mı sizdə, yoxsa attınız? Yox, məndə necə qala bilər? Mən onu vurdum, Zahur müəllim. Bəli. O biraz yatdı, ağrı kəsici yatdı. Sonra pristup tutdu. Bunlar mənə dedilər, yenə iğnə var ona. Dedim, mən daha vura bilmərəm. Gəlin, skoru çağıraq. Bu şey özünü gönəcə aparır. Skoru gəldi, məndən sonra skoru da ona 5 dənə bir iğnə vurdu. Dedi, gəl, səni balinist yaparım. Razı olmadı. Razı olmayandan sonra
yattı. Bir saatten sonra yine durdu ki ağrım tutur. Ayşe, Ayşe, indi reklamlara bağlanacağım. Ayşe, mənə bir şey maraqlıdır. Rauf'u bu kadar çok istediniz. Onun için demek olar ki, fədakarlıqlar etmişdiniz. Canınızı az qala qoydunuz o adamın yolunda. Malcə elətdirdiniz, pis yoldan qaytardınız, her şey deyirsiniz. Bəs yaxşı, öldüyü gün hemen gidip plafaktoriyada onun maşının ustasından sənətləri niyə istediniz? Qoyun bu adamın torpağının üzü soyardı da. İndi o adam danışacak mən reklamlardan sonra. Devam edirik. Gələm Naz. Özbəkistana getdik. Və mənim sizə dünən təqdim eləmək istəyirdim, amma siz dünən halınız yaxşı deyil idi. Bax, Qələm Naz, mən heç bilmirdim ki, sənin qız övladın olubmuş. Amma o qalmayır. Anan sənin üçün, bax, oğlun haradadır? Gəl bura. Annem için, onun için bu şarkı. Dinle anne, ağla anne, seviyorum. Sen de söyle, herkes duysun. Anne, ben çalayım, sen de oku, söyle anne. İndi istəyirəm ki, 22 ildən sonra sənin anan, gəl birlikdə baxaq. Gələməz, səbirli ol. Və indi hər şeyi özün işinəcəksən, özün görəcəksən. Bəli, 22 illik, 22 illik əzablı bir həyat. İki oğul itirdi bu ana, iki oğul itirdi, iki gənc oğul itirdi. Çox əziyyətlər çəkdi.
Attılar o kapıdan bu kapıya, bu kapıdan o kapıya. Daşkalağ ettiler, küstü her şeyden. Bir kızını övladlığa verdi bir bacısına. O bacısı onu götürdü, saxladı, ərə verdi. Bir kızını da onların ümuduna koydu və başını götürdü, qaçdı. Bəzən biz deyirik ki, həqiqətən biz bəzən deyirik ki, olmaz, obyektiv olaraq deyirik ki, olmaz. Amma bəzi subyektlər var ki, onların izahı yoxdur. Nailə xanım, bilirsiniz, hər bir insanın öz subyekti var. Bəzən insan elə bir vəziyyətə qalır ki, həqiqətən hər şeyə nifrət edirsən. Və başını götürüb getmək istəyirsən. Bəli, bəli, kənardan sınamaq çox asansdır. Həyatdan küstü, dünyadan küstü. Sanki elə bilirlər ki, qaçmaqla dərdimi qoyub gedəcəm. Amma dərdini qoyub getmədi. Sənin ana... Yanır bu ocak, yanıp külü kalacak, bilmirəm nə olacak. Ama barmağını olmadı. O elə bilirdik sənin barmağını olacak. Niye yanır bu ocak, orası. Yanıp külü kalacak, bilmirəm nə olacak. Anan sabah her şeyi burada danışacak, 22 ildən sonra. Siz de dikkatli olun. Baxın, görün nələr baş verəcək burada. Hamı hamıya qoşur. Hamı bağrına basır. Hamı öpür, qocaqlayır. 20 ildən sonra, 22 ildən sonra qoxusunu alır. Amma sən heç bir zaman onu bağrına basa bilməyəcəksən. Gəl buraya. Mən əslində, Nazilə, bacım, əzizim, mən əslində, yenə deyirəm, yaranızın qaysağını qopartdığımıza görə bilmədən bunun nə qədər acısını yaşamışsınız. Onun anası ruhi əsəb dispanserinə qədər gedir düşür. Qızının başına o faciə gələndən sonra 14 yaşında qızı, nanəciblər, vicdansızlar, dünyanın ən ağır sözləri və təhqirləri, belə desək, insanın ürəyi soymayan, nəyi desən adamın ürəyi soymaz. Mümkün deyil. Qanunla kimsə orada güllələnməyə getdi, kiməsə həbs verdilər, çıxdı, gəldi. 44 yaşında burada ürəyi partladı, öldü. Birinə 6 il yarım verdilər, birinə nə verdilər, nə vermədilər. Haq, bilirsən, biri var ki, yerin məhkəməsi. Biri də var göyün məhkəməsi. Allahın məhkəməsi. Bəlkə kimsə qaçıb gizləndi bu məhkəmədən. Bəlkə bugün də pərdə altında gizlənirlər. Qoy gizlənsinlər. Amma Allah onların cəzasını versin. Allah verəcək. O üçü də deyir ki, zaten cəza deyilmi gördükləriniz? Əlbəttə ki. Bu didərginlik, bu pərakəndəlik. Biz sən necə? Hüseyn deyir, günahsızam. Günahsız idi, öz-özünü müdafiə eləyə bilərdi. Gəlmədi. O birisi deyir, günahsızam. Üçü burada üz-üzə gələ bilərdilər. Günahsızlıqlarında hətta sübut eləyə bilərdilər. Heç nə demirəm. Allah qarşısında onlar və bu məsələdə mən bir şey deyim ki, bax bu qız var, bu günahsız qız, 14 yaş, o vəhşilər, o canavarlar, hansı ki bu hərəkət ona qarşı eləmişdilər və qaçıb gizlənənlər oldu, özünü savunanlar oldu, müdafiə eləməyə qalxanlar oldu. Yenə deyirəm, Allahın bir o haqqı hesab günü var. Hamımız bir-birimizi tanımasaq da belə, bəlkə ata oğlu tanımayacaq, oğul atanı tanımayacaq, heç kimi tanımayacaq. Amma o zaman oğurluq eləyən əllər adamın üzünə duracaq, yalan danışan dillər adamın üzünə duracaq, zina edən bədənlər adamın üzünə duracaq, gözlər adamın üzünə duracaq, insanın öz əzaları öz üzünə dayanacaqdır. Hüseynlə Mustafa yox, insanın öz əzası.
O zaman Mustafa'nın günahı varsa, Mustafa'nın elleri kalkıp ona karşı duracak. Günahı varsa kimin günahı varsa? Üçünün de orada günahı var. Her neyse. Üçünün de günahı her neyse. Var. Her Allah, neyse bunlar hamısı cevap verecekler. Hamısı cevap verecekler. Allah onların belasını versin. Başka ne diyebilirim? Şey. Teşekkür ederim. Bir daha üzülü sanki yaranızı bile kopartırsınız. Çok üzülü. Sağ olun. Sağ olun. Sağ olun. Gel. Gel. Gel hocam. Hoş geldiniz. Defa getirdiniz. Necəsiz? Gelin. Ve herkes bayağıdan sizin hastalarınız gözlüyorlar sizi. İnşallah danışacağız birazdan bu hafta. Ve vaxtımız var da hala reklama kadar değil mi? Varımızdır. Mən istəyirəm ki Mənzurə xanım, Tovuz xanım bir balaca. Mən o Plaflaktoriyada baş veren məqamı göstereceğim birazdan. Göstereceğim birazdan. Çünkü hemen orada sizin kardeşinizin maşının ustası danışıbdır. Mən Ayşeni yine de burada gözlüyorum. Ve sizi de burada sabah gözlüyorum. Ve Qələmnaz. Sabah senin anam burada, sana her şeyi danışacağım. Her şeyi. Sabah burada sen her şeyi bileceksin. Herkes her şeyi bilecekti ki 22 yıl niye bu kadın kaçak düşür? Kaçmır aslında, özü gedir. İsteyerek gedir. Ama öz doğma iki kızını burada koyup, özünün doğmadığı dünyaya getirmediği 7 uşağa sahip çıkır. 7. Nəvə saxlayır bu saat. Öz nəvəsini deyil, həyat yoldaşının nəvələrini saxlayır. Hansı ki burada onun nər boyda bir nəvəsi var. Başa düşürsünüz. Bu çox önəmli şeylərdir. Bunun hamısını özü burada hesabat verəcək sənə. Və bu qədər insanlara, baxanlara. Tovuz xanım, mən istəyirəm buradan səslənək qarşı tərəfə. Əgər onlar da sizə qarşı hər hansı bir... Siz iddia edirsiniz ki, sizin qızınızı öldürüblər o evdə. Öldürüblər. Kim? Evdə 4 nəfər olub, qaynata, qaynana, qızım bir də yoldaşı. Aydındır, amma 11 ay elə böyük bir müddət deyil. Dəli. 11 ay elə bir müddətdir ki, 11 ay bundan qabaq, hə Nailə xanım, dilli duvaqlı, toyla, ədəb ərkanla, sevgi ilə, şənlik ilə gəldilər, sizin qızınızı apardılar. Hə. 10 il keçməyib ki, boğaza yığılsınlar və bunu öldürsünlər. Deyil mi? 5 il keçməyib ki bunun üstündən ki sizin qızınız onu elə bir həddə çatdırsın ki desinlər aman Allah bundan artıq biz mümkün deyil və bu yola əl atsınlar. 11 ay. Bəli, həm də hamilədir. Onun bətnində sənin balanın balası ilə yanaşı onun balasının da balası var. Bəs o nə ağılla, nə məqsədlə, niyə sizin qızınızı öldürsün? İbarətdir ki, xanımın intihar elədiyi ərazi ki var, tövlə deyilən yer. Bəli. Xanımın boyundan aşağıdır. Aşağıdır. Çox aşağıdır. Yox, mənə maraqlıdır ki, niyə də? Bax, bu hamilədir. Ən azı gözləyə bilərdi ki, uşaq doğulsun, dünyaya gəlsin, sonra boşansınlar, ayrılsınlar. Nə etdi ki, bunu uşaqlı zadlı birlikdə öldürdülər? Axı, bu ağlıma girmir, ey mənim. Bu vəhşilikdir. Mən bunu... Onlar tələsdirdilər ki, uşağı olsun, həkimlərə aparırdılar. Elə deyil mi? Yəni, hamilə olduqdan sonra. Yəni, düşünün, adamı götürürlər, həkimlərə aparırlar. Hələ 11 ay evliliyi, amma həkimlərə daşıyırlar ki, tez doğulmalıdır bu saat uşaq. Çox təəssüflər olsun ki, bizdə belə bir mentalitetimizdən. Siz sözünün həqiqəti var. Sevinən ailələr, yəni qaynənə, yəni bu ana. Bəli. Qapı-qapı gəlsin, sevinməliydi bunu qorumaq üçün. Hamiləliyini qorumaq üçün sevinməlidirlər də. Bəli. Bəs necə olur ki, onlar onu müalicələrə aparıblar deyir. Bəli. Ki uşaq olsun. Bəs niyə öldürsünlər hamilə qadını? Zahir bəy, cinayət işində bir dəfə xitam verilir, rayon prokuror həmən qərar ləğvi təzə istintaqa qaytarılıb. Orada bir dənə ad var, Aynurə xanım, kimdir bilmirəm. Bəli. Aynurə xanım, yekunda da yazdır ki, cinayət işində xitam verilməsinin bağda qərar yazdır ki, həyat yoldaşı xanım, mərhum, həyat yoldaşı erişənə qısqandığına görə özü intihar edib. Yəni bu absurd bir fikirdir. Yəni güya Aynurə adlı bir xanımı ərinə qısqandığına görə öz özünə asıbdır. Bəli. Yaxşı, güya bu olmasa belə, bəs onda Aynurə bu xanım həqiqətən özünü niyə asıb o zaman? Tiroid mərkəzimizə müraciət etmiş digər bir xəstəmiz Vüsalə xanımdır. Uzun müddətdir qalxana bənzər vəzi, yəni zob xəstəliyindən əziyyət çəkir. Qalxana bənzər vəzin hiperfunksiyasına, yəni zəhərli zoba xas bir əlamətlərdir. Vüsalə xanıma hansı müalicə taktikası planlaşdıracaq, sizinlə birlikdə bizimlə sən proqramında açıqlayacaq.
bir neçə dəqiqədən sonra biz Kemal kişinin gəlini söylüyor ki, mən deyir yatmışdım deyir. Biz neçə gündür gözləyirik onun cavabını. Mən burada gözləyirəm Ayşəni, mən burada gözləyirəm sizin gəlininizi. Nuridəni gözləyirik. Və Nuridəni gözləyirik biz burada. Könüllü gözləyirik biz burada və eyni zamanda sizin qarşı tərəfinizi də gözləyirik biz burada ki, gəlsinlər. Elşən bəy. Mikrofona zəhmət olmasa. Gəlsin, sübut eləsin görüm. Qızın boynundakı izdə niyə o kəndirdə olan iki düyün qızın boynunda yoxdur? Aydındır. Gəlsin, və sübut eləsin sizin oğlunuzun xalqın qarşısında. 15:46:55-də 22-si 4-cü ay 2018-ci ildə kompüter tomoqrafiyasının verdiyi cavab. Doktor oxuyuram. Pankreas bir qədər ödəmlidir. Parapankreatik zonada mədənin pilorik hissəsi və duodenum ətrafında, o cümlədən köndələn çəmbər bağırsaq ətrafında pilik toxuma ödəmli və infiltrasiyalıdır. Dalağın aşağı kənarı ətrafında öd kisə yolları lojasında və çanaqda minimal sərbəst maye toplantısı vardır. Piloro, bunu bilmirəm, nətər oxuyum mən o. Piloroduodenal. Aha, şöbənin divarları bir qədər qalınlaşıb və ödəmlidir. Hipatosteatoz öd kisəsi post-op abdominal cərrahın baxışı tövsiyə olunur. Bəli? Hər kəs salamlayıram. Əməliyyata göstərişdirmi bu? Əlbəttə o əməliyyata göstərişdir. Yəqin o xəstə əməliyyat olub, post-op yazılıb, yəni əməliyyat sonrası. Yox, o əvvəlcə olunubdur. Hə. Öd əvvəlcə olunubdur. Bəli, amma burada yəqin əməliyyata göstəriş bir klinikaya baxmaq lazımdır. Xəstənin habitusuna baxmaq lazımdır. Amma burada maye var, qalanlaşmalar var bir neçə yerdə, iltihab var. Yəni bu xəstənin durumuna qiymətləndirib eləmək lazımdır. Ya bunu ümumi cərrahların işidir. Bizim qarışmamışız düz deyil. Klinikası əgər 1-2 gün takibdə saxlayırlar, düzəlirsə, maye artmırsa, bir problem yoxdursa, bu müalicəyinə ötə də bilər. Yox, əgər bu problem artırsa, dərinləşirsə, əlbəttə. Bundan adam ölərmi? Orada qara enzimlər göstərici var, xüsusi bəzi şeylər var ki, onlara baxmadan qəti qərar vermək olmaz. O bir çağız cavabıdır. Ondan ağırlar var ki, insanlar yaşayır, heç ölmür. Ondan yüngüllər var ki, insan ölə bilir. Aydındır. Biz Rüstəm həkimi gözləyirik burada. İnşallah ki, özü dedi ki, 5-ci gün burada olacağım və hər şeyi danışacağım. Və doktor, sizə görə gələnlərimiz var burada. Deməli, nəzrinlə ilkinə cavabın olacaq, doktor. Mərziyə xanımdan başlamaq istərdim. Mərziyə xanım, sən haradan, sən oradan da başla. Aha. Aha. Mərziyə xanımın problemləri çoxdur. Yəni bizdə adətən həkimlər arasında belə bir söz var deyə deyərlər. Buçetdir. Yəni sanki 6 dəfə hamilə qalır, amma heç birisini də dünyaya gətirə bilmir. Dünyaya gətirə bilmir. Bəli. Ondan başqa bir dəfə laparoskopi əməliyyat olub, bizə CD-ni vermədi. Çox təəssüf. Yəni əməliyyatın diski yoxdur. Biz yəni onun iç ginekoloji orqanlardan məlumatımız yoxdur. Nə əməliyyat oldu, nə olmadı. Ondan başqa İlçin bəyin də problemləri çoxdur. Yəni bunlardan baya işləmək lazımdır. Aha. Yəni bunlar heç də yüngül dırnaq arası baxılan bir şey deyil. Mən bizim genetikimiz Zakir doktordan dərəcə etdim. Bir neçə panelləri alsın onlardan. Bir çoxlu analizlər lazım genetik. Yəni neçə 6 hamiləlik oldu, niyə inkişaf etmədi? Bəli. Trombo panelə baxsın. Haşalaya bir neçə şeylərə baxmamız Bəli. Lazım. Yəni onlardan o analizlər götürüldü daha doğrusu. Bir aya cavabları çıxacaq. Aha, bir aydan sonra daha dəqiq deyəcəyik. Bir aydan sonra onların dəqiq biz net məlumatımızı deyəcəyik. Könülümüz var. Yoxsa Nuranə ilə Ülvi. Ülvi var. Nuranə ilə Ülviyə ilk baxdığında o qədər böyük problemləri yoxdur. Amma baxmayaraq 3 ildir ev ailəlidirlər. O böyük problemləri yoxdur. Çünki Ülvi bəyin heç bir sıxıntısı yoxdur. Yəni morfoloji baxdıq, Kruger analizi oldu, normaldır. Yəni bizim Ülvi bəylə biraz işləməmiz gərəkməz. O bizdən aralı durması lazımdır. Qaldı problemi xanımda var. Xanımın problemi var. Mən istərdim Fərrux həkim bizə yardımcı olsun. Yəni onun indi ana ola bilər, bilməz deyə bizə bir söz desin. Xanımın hepatit B-si var. Bir onu hepatologumuz bizə rəy versin, ondan sonra biz məşğul olaq. Ginekoloji az problemləri var, inşallah çözüləcək, heç də ürəkləriniz... Siz bilirdinizmi belə bir probleminizin olduğunu? Siz bilirdinizmi ailə qurduğunuz zaman? Ailə quranda bilirdinizmi? Ülvi sizlə soruşun, bilmirdiniz. Yəni, bax, evləndiyiniz zaman dövlətin qanunu və qərarı vardır.
Mən özür istəyirəm, sevgi başqa, istək başqa, doğmalıq başqa, amma dövlətin qoyduğu bir qanun var ki, bunu etməyimiz lazımdır. Evliliyə gedən zaman mütləq şəkildə analizlərdən keçmək lazımdır. Tibbi baxışdan keçmək lazımdır. Ya, bu çox önəmlidir. Ailə məcəlləsinin 13-cü maddəsində tibbi müayinə günləri məcburdur. Eyni zamanda 13.6-cı maddədə tibbi müayinə nəticələr mütləq həkim sirridir. Bəli. Vaxtında bu cütlük tibbi müayinədən keçsəydi, aşkar olunsaydı və bu malıca vaxtında zamanda alsaydı, bugünkü problemi yaşamazdılar. Ülvi, bir peşmançılığınız var mı bu evlilikdə? Dəqiq. Zaru abi, nəsə, bir söz demək istəyirəm, bağışlayın. Axı, niyə də peşmanlıq olsun? Yox, ümumiyyətlə, mənə maraqlıdır. Xəstəlik deyil. Bax, müasir bir dövrdə o heç bir xəstəlik sayılmaz. Pis baxmayın, yəni... Yox, mən pis baxmıram, mən o mənada demədim, doktor. Amma elvə ispit çoxdur bu dəqiqə Azərbaycanda. Yəni, mən hamilə gəlir ki, 7 ay, 8 ay hamilədir. Bunu hər şey yoxlayıblar, amma aktiv 4 plus biz bunda... Sadaladığım xəstələri aşkarlayır. Bunlar qorxuludur. Bunları biz marifləndirməliyik ki, ay insanlar, yəni Zahra abi düz söylədi ki, ailə qurmaqdan öncə bu yoxlanılsın. Mütləq, mütləq yoxlanmalıdır. Bizim qanunumuzdur, qanunumuzun məcburudur. Bizim orta məktəblərdə çatışmayan bir şeyimiz var. Mən bunu istəyərdim, ginekoloq kimi vurgulayım. Bax, bu dünyada var. Bizdə, məsələn, insan dərsini keçəndə... O bizim dövrümüzdə 40, 41, 42 paraqrafları evdə özünüz oxuyarsınız deyə deyirdilər. Amma xaricdə qoruyucuyla yaşamanı başa salırlar. İstər oğlan, istər qız uşaqlarına ki, bax qoruyucu budur, belə olur, belə yaşayın. Çünki onlar pubertant dövrdədilər. Yəni o spitdir, ervedir. Bu kimi xəstələr, bunlar cinsəl yolla çox yoluxulan bir xəstələrdir. Onları izah etməlidir müəllimlərimiz. Ailələr, ata oğluna, bəli, ana qızına, bəli, bunlar yoxdursa... Mariflənmə yəni, olmalıdır, mütləq şəkildə. Mariflənmə çox zəifdir. Və bir peşmançılığınız yoxdur. Xeyr. Sevginiz var mı? Bəli, var ki, bölbədə Zahir bəy. Siz nəyisiniz, Müsalə xanım? Oğlanın yoxsa qızın? Yəni, siz, sizdə belə bir qaynana kimi bir duyğu olmadı ki, yəni... Belə bir problem yaşandı evimizdə, yoxsa yox? Yox, yox. Zahra mənim, biz siz nətərdir? Biz elə bil ki, həkimə getdik, biz elə bil ki, müalicə götürmüşük də. Bizdə həkim deyir ki, haradasa ola bilər ki, 6 ay bundan qabaq olub. Biz də 6 ay bundan qabaq elə bil ki, diş həkimdə olmuşduq, bir də manikürə gedirdik. Aha, yəni bunlardan yoluxma ehtimalları da vardır. Yəni, haradasa vardır və böyük, böyük bir yoluxma. Yəni, getdiyiniz zaman öz alətlərinizlə gedin, manikürə, pedikürə, həkim yanına gedəndə, diş həkim yanına gedəndə yoxlatdırın. Yəni, daha yaxşı həkimlərin yanına gedin, səviyyəli, həqiqətən də gigiyenik şərtlərə riayət edən yerlərə gedin. Çünki belə olmadığı halda nəticə etibarilə belə olur. Və könüllü isə doktorum sizə təhvil verəcəyik. İnşallah, mən bir söz demək istəyirəm. Heç də ürəklərini sıxmasınlar. Bizim hepatitin ən ağır olan hepatitli hamilələrimiz olub, var. Hətta həkimlərimiz olub ki, hepatitli. Biz də ana olublar, ürəyinizi sıxmayın. Bu yöndə biz sizin yanınızdayıq. Yəni, qorxmağa dəyməz. Çox sağ olun. Allah köməyiniz olsun. Allah canınıza dəyməsin. Çox sağ olun. Siz sağ olun. Könül də yeni xəstəmizdə hansı ki sizə təqdim eləyəcəyik, doktor, bu günlərim. Minnətdaram sizə. Çox sağ olun, var olun. Nə yaxşı ki varsınız. Və mən hal-hazırda Tovuz xanımdan bir söhbətimizi etdirmək istəyirəm. Və yenə də sizin qızın adı hər dəfə yadımdan çıxır ya mən. Nuridə. Nuridənin istəyirəm ki, buradan səslənək. Nuridə, Nuriyə, Nuriyə mi? Nuriyə. Nuriyə, bax, bacım buradadır. Mən istəyərdim ki, sən Nuriyə özün bir bacı kimi səslənəsən. Bəlkə səni eşidib bura gələcək o. Ortaya çıxacaq ən azı. Nuriyədən xahiş edirəm ki, bir bacı kimi də. Aramızda mən bu uzun müddətdə bizlə qaldığı günlərdə, yəni heç bir şey deyim ki, nəsə olmuşdu aramızda, heç, biz üç bacıyıq əslində. Adın nədir sənin? Sevda. Sevda. Heç kim sevgidən qaçmır. Heç kim isti yurdundan, yuvasından qaçmır. Heç kim xoş gündən qaçmır, uzaqlaşmır. Qələmnazın anası xoşbəxt olsaydı, iki balasını burada qoyub, gedib oturub, Özbəkistandan 8 saat məsafə aralı yerdə, mübarək şəhərində başqa bir kişinin, başqa bir qadının 7 uşağına baxmaq məcburiyyətində qalardı mı? Sevgi olsaydı qohumları, əqrabaları tərəfindən, doğmaları tərəfindən olardı mı? Bax, bugün burada Raufun söhbətlərini eləyirik. Rauf xəstələnir, Ayşə kimdir? Yad qızı.
Kimdir ki Raufu Ayşe aparsın həkimə? Kimdir ki Raufu qardaşı yox Ayşe aparsın? Kimdir ki Raufun şad günlərində, gözəl günlərində Rauf öz qardaşının adına eləməsin maşını, Ayşənin adına eləsin? Niyə sənin adına eləmir? Köçürmələri sənin adınla etmir? Sənin doğma qardaşındır. Niyə Ayşənin adıyla nedir? Hə? Demək ki, doğmalardan etibarı yoxdur bəlkə. Sevgisi olmayıb bəlkə. Bəlkə güvəni olmayıbdır. Deyil mi? Bəlkə də öz işlərindən, əməllərindən qardaşını qorumaq. O da ola bilər, amma yenə də hər halda mən burada bir sevgisizlik görürəm bütün hər şeyin içərisində. Hər şeyin içərisində. Bax, sən özün belə müraciət edirsən bacına, amma sanki elə bir ki, yad bir adamın hardansa gəlməsini istəyirsən və vicdan əzabı çəkirsən ki, mənim bacım gedibdi, kaş ki, bura gəlsəydi. Yox, bu sevgi deyil. Mənim, bu soyuqluğu aramızda yaradan o bir nəfər var da, onun Allah bəlasını versin, ona mən heç nə demirəm daha bundan artıq. Onu Allah Taala addım və addım, hər addımında onu Allah Taala çuxura salsın. Əhməd, o, biz o Əhmədi taparıq. Problem onu deyil. Allah Taala, biz 37 ildən sonra Mustafa'nı tapdıqsa, 22 ildən sonra Qələmnazın anasını tapdıqsa. Aşmanı salan. O bizim evə girəndən elə hələ hamımızı bir-birinə vurdu. Bəli, biz Əhmədi tapacağıq və ona cavab versin. Sadəcə olaraq, Nuriyyə buradan səslənirik və Nuriyyə, hal-hazırda bilmirəm, geri dönmən şansın varmı, yoxmu deyə bilmərəm. Amma sənin yanında məsuliyyətini daşıdığın və bu insanların da məsuliyyətini daşıdığı bir balası var. Onun ölmüş oğlunun. Dünyasını dəyişmiş balasının balasıdır. Heç olmasa, o öz balasının qoxusunu ondan almalıdır. Ondan almalıdır. Zəhur müəllim, əsas da o da ağır, bunlar da əziyyət çəkirlər. Yeganə bir, da öz nəvələrindən belə bunlar gözləri görmür, onun qoxusunu ala bilmir. Kim eləyib onu? Ya bunlara səbəb də qardaşındır, böyük qardaşındır. Bəli, demək ki, görürsən, hər şey ailənin içərisindədir. Mənlə iş yoldaşı olub o insan, hələ də mən inana bilmir. Qələm nəzə isə? Sabah mütləq burada ol. 22 ildən sonra anan nələr deyəcək, onunla üzünə gəl. Sənə desin her şey.